Salam, mələyküm. Sabahınız xeyir olsun. Ümid edirik ki, işləriniz qaydasındadır və həmişəki kimi qaydasında olduğuna görə də bu işlərdən biri səhər tezdən evdə iş görərkən, işə hazırlaşarkən bir kitabına baxmaqdır. Bu işlərin axırı necə olacaq deyirsinizsə, mən sizə buradan deyirəm ki, yaxşı olacaq. Əməkdar astroloq deyir, hə? Əməkdar yaxşı olacaq, əla olacaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir. İşə gedənlər bilmirəm. İşdə yəqin ki, bizə baxmaq imkanı yoxdur, amma kim bugün işə çıxıb? Baxırlar. Baxırlar. İşdə də işə kim çıxıbsa, vav. Allah köməyiniz olsun, çünki yollar dəhşət tıxac idi, çox tıxac idi. Elə bir isti hava hamıya təsir edib, hətta avtomobillər belə özlərini göstərmək istəyirlər, çölə çıxırlar. Hamı yoldaydı, hamı harasa gedirdi, bayrama da az qalıb, əslində başa düşüləndə yox. Hə, təbii ki, bir canlanma var hər yerdə, mağazalarda, marketlərdə, hamı hazırlaşır. Tək ki, bayramlar olsun əzəm. Şad xəbərim var. Vətəndaşların nəzərinədir bu xəbər ki, pensiya yaşı azaldıla bilər. Mən bu çıxışla razı deyiləm, çünki pensiya yaşının azaldılması ilə əlaqədar elə argumentlər gətirirlər ki, bu nə beynəlxalq, nə də Azərbaycan statistikasında özünü əks etdirmir. Bu sözləri Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib. O əlavə edib ki, ölkədə qadın və kişilər üçün 65 pensiya yaşı kimi müəyyən olunub. İndi bəziləri iddia edirlər ki, ölkədə uzun ömürlülər çoxdur. Mən bununla razı deyiləm. Azərbaycanda ölüm üzrə orta yaş həddi 71-72 yaşdır. Yəni, əhalinin təxminən 70%-i bu yaşda dünyasını dəyişir. Pensiya yaşının azaldılması ənənəvi məsələdir və bizim üçün artıq gündəmdədir. Yəni, pensiya yaşının azaldılması gündəmə gətirilibdir, azala bilər. Pensiya yaşı 65-dir. Ondan aşağı düşə bilər. Əslində düşməlidir. Bəli. Burada bir məsələ də var. Biz insan bir işləmək, necə deyim sənə, təbii ki, insan 70 yaşında da, 80 yaşında da, yaşın fərqi yoxdur bu məsələlərdə. Nəsə istehsal eləyə bilər, nəsə göstərə bilər, nəsə yarada bilər, başqalarına kömək eləyə bilər, fərqi yoxdur. Amma özünün bir yorulma həddi vardır. Yəni, 65 yaşacan sən işləməlisən ki, pensiyaya çıxa biləsən. Bəlkə, məsələn, nə bilim, 5 ildən, 6 ildən sonra, məsələn, 50 yaşında, 55 yaşında insan deyir ki, daha bəsdir, artıq pensiyamı alayım. Yaşamaq istəyirəm. Hə, yaşamaq istəyirəm, özümə vaxt təsir eləmək istəyirəm. Yəni, bu doğrudan da çox yaxşı bir amil olub. Yeni bir ənənə yarada bilər əslində pensiya yaşının azaldılması. Bizim nəsildə isəm belə deyəcək. Belə bir nüans var. Ola bilər ki, kim ki işlə yaşayır, həyatda yeganə simulu, yeganə həvəsi işdir. Onlar bu xəbərə sevinməyəcəklər. Deyəcəklər ki, ayda, indi biz zorla məcburam, mən işləmək istəyirəm, mən özümü yararlı hissələmək istəyirəm. Məsələ burasındadır ki, Azərbaycanda əksər insanlar pensiyaya çıxandan sonra həyatın dayandığını düşünürlər. Bu, o insanlar üçün faciədir. Əgər insanın başqa maraqları varsa, sosiallaşırsa, idmanla məşğul olursa, konsertlərə, tədbirlərə gedirsə, dostları varsa, yəni o ancaq evdən iş üçün çıxıb gedib gələn adam deyilsə, əksinə onun üçün imkandır ki, pensiyanın məbləği də artsa. Bax, odur. Sosial təminat da çox vacib. Yəni, məsələn, konsertə getmək falan, onlar hamısı puldur. Bəli, maddi məsələlərə gəlir bağlanır. Mənim yadımdadır ki, mən TRT-də stajda olanda, orada bizim bu masada çalışanlar, hər şöbə var idi, hər şöbəyə ayrı-ayrı masalar deyildik. O masada çalışan bir xanım var idi, yaşı elə də çox deyildi. Amma o hər gün gəlirdi işə, deyirdi, ya Rəbbim, nə vaxt əməkli olacam, nə vaxt... Yəni, elə gözləyirdilər. Mən də bir dəfə soruşdum ki, yəni, əməkli olmaq sizə nə verəcək? Deyir ki, mən TRT-də işlədiyim üçün çox yaxşı pensiya alacam, çünki TRT-nin maaşı da yaxşı idi. Ona görə gözləyirəm ki, nəhayət mən çıxım pensiyaya, rahat həyatımı yaşayayım, istədiyim kimi səyahət edeyim, hara istəyirəm, gedeyim, gəlim, çox rahat olsunlar. Hələ iş görmür, amma pul alır. Yox, indi bir dəndə məsələ var. İndi işləyib də ki, o pul alır. Amma bir məsələ də var ki, pensiya yaşında adamlar var ki, onlar hələ də, məsələn, bilirəm ki, onlar işləyirlər, qalır, çünki çox əhəmiyyətli mütəxəssislər və o mütəxəssisləri işləmək hüququ da var. Yəni, bu da var da, belə bir seçiminiz də var. Yəni, sən əhəmiyyətli olduğun üçün, çox vacib olduğun üçün də işdə qala bilərsən. Amma doğrudan istirahətin də bir vaxt var. Anam hərdən deyil, başı çox... necə deyim, fərqinə varmırsan, yaşla qazanılan belə bir şeylər var. Məsələn, hərdən birdən danışılır, bir də görsən ki, elə yaşlı adamlar var, deyilər ki, yaşamağın da bir vaxtı var. Yəni, hər bir şeyin hansı bir vaxtı, bir, necə deyim, bir gözəlliyi var. İnşallah ki,
Allah bizə də pensiya yaşımıza çatmağı qismət eləsin. Sən anandan danışdın və verilişimizdə tez-tez mamadan, anadan sitat gətirirsən. Biz öz aramızda mama deyik. Ad günüdür bugün. Təbrik edirəm. Necə xoş illərə çıxsın. Çox sağ ol, Şəfa, minnətdaram əzizim. Sağ ol, özüm heç vaxt deyə bilməzdim. Təşəkkür edirəm. Buna görə əməkdar astroloq burada. Bəli, əməkdar astroloq burada. Bu qədər cündədir. Çox gözəl bir cündədir. Anamı təbrik edirəm. Bütün anaları təbrik edirəm. Mən də oradan da anamı çox istəyirəm. Əminəm ki, bütün analar sevgiyə layiqdirlər. Ana, sən çox fərqlisən. Mən də mama deyirəm sənə. Mama, öpürəm səni. Təbrik edirəm. İki qat təbrik edirik. Günah kimi qızınız olduğuna görə təbrik edirik. Çox sağ olun. Ona görə təşəkkür edirik sizə. Qızlar, Azərbaycanda yeni agentlik yaranıb və agentlik nə iş görəcək, hansı işlərlə məşğul olacaq, ümumiyyətlə hansı agentlikdir? Prezident İlham Əliyevin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin fəaliyyətinin təmin edilməsi ilə bağlı tədbirlər haqqında fərmanı imzalanıb, bu fərmanı özü imzalayıb və Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bundan sonra nazirlik tabeliyindəki geodeziya və kartografiya məhdud məsuliyyətli cəmiyyət isə bundan sonra cəmiyyət adlanacaq. Nazirliyin tabeliyində publik hüquqi şəxs statusu geodeziya və kartografiya agentliyinə çevrilmə yolu ilə yenidən təşkil ediləcək. Bax belə. Vacib də. Çox vacib. Kartografiya, geodeziya. Bunlar hamısı vacibdir. Yaxşı, fərqli bir, yəni tam müstəqil olmasa da nəzərində işləyən bir agentlik olacaq. Təbrik edirik və məndə xeyirli olsun. Mən bir xəbəri bölüşmək istəyirəm. Mənə gəlir ki, bütün qadınlar üçün də çox aktualdır. Kolumbiya alimləri süd vəzinin xərçənginə qarşı vaksin yaradırlar və 100% fərdiləşdirilmiş vaksin yaradılır. Klinik sınaqların birinci mərhələsində 5 qadın iştirak edəcək. Profesor Carlos Alberto Parra Lopez'in rəhbərliyi etdiyi Kolumbiyalı alimlər qrupu süd vəzinin ən təhlükəli şişlərinin səmərəli müalicəsi üzərində 12 il axtarış aparıb və süd vəzinin 3 qat negativ xərçəngini müalicə etmək çox çətindir. Bu barədə onlar da proqnozlar da yəni verilən proqnozlar da o qədər ümid verici deyil. Əsas səbəb ondan ibarətdir ki, şişin bu növü daha sürətlə inkişaf edir. Amma alimlər iddia edirlər ki, translasiya təbabəti tədqiqat qrupunun üzvləri və doktor Parra hər bir pasiyentin şiş toxumalarından ibarət vaksin yaradıblar. Və fikir verirsiniz də burada translasiya təbabəti fərqli təbabətə də müraciət ediblər və bu vaksinlər 100% fərdiləşdirilib. Yəni, adama görə fərdiləşdirilən bir vaksindir. Fərqlidir. Bilmirəm, indi hər adama görə bunu eləyəcəklər yoxsa yox. Yeni müalicə üsulu pasiyentlərin həyatının keyfiyyətini yaxşılaşdırmaq və ağır fəsadlarını qarşısını almaq üçün yaxın gələcəkdə real alternativ ola bilər. Bu çox vacib bir xəbərdir. Elə onu da deyim ki, Kolumbiya Səhiyyə Nazirliyindən bildirilib ki, ölkədə qadınlar arasında xərçəng xəstəliyinə tutulmanın və bu səbəbdən ölümün əsas mənbəyi elə məhz süd vəzi xərçəngidir. 2020-ci ildə Kolumbiyada bu xəstəlikdən 15909 yeni xəstə qeydiyyatı alınıb və onlardan 4411 nəfəri dünyasını dəyişib. Əhəmiyyətli bir məyələ gəlir ki, yenilikdir. Tək ki, nəticə versin və davam eləsin. Amma 12 ildir bu işlə məşğul olurlar və o 5 qadın bu dəqiqə bəlkə də bir çox xəstələr üçün bir ümiddir ki, o qadınlarda bu necə göstərəcək özünü. Var mı xəbərin, yoxsa davam edin mi? Davam edin. Sağlamlıqdan danışırıqsa, gəlin yuxumuzu analiz edək və görəsən yuxuda boğulma hissi ilə oyananlarınız varmı? Mütəxəssislər yuxu dərmanlarından istifadə edən adamlarda gecələr qəfil oyanmaya səbəb olan boğaz və burun tutulması olduğu zaman mütləq həkimə müraciət etməklərini məsləhət görürlər. Onların fikrincə, bu əlamətə əsaslanaraq həkimlər bir çox xəstəliklərin diaqnozunu müəyyənləşdirə bilirlər. Çünki sağlam, amma yuxu problemi olan insanlar yuxu dərmanı atdıqları zaman rahat yatmalıdırlar. Əgər yuxu dərmanı qəbul edilməyinə baxmayaraq pasiyent istədiyi kimi yata bilmirsə, deməli onun başqa xəstəlikləri var. Bu zaman həmin pasiyentin göz hərəkətləri, burun-boğaz sistemi, ürək və mədə-bağırsaq sistemi, qandakı oksigenin miqdarı da mütləq yoxlanılmalıdır. Yuxu dərmanı qəbul edildiyi halda qəfil, hava çatışmazlığı səbəbindən oyanmaq aşağıdakı hallarda, yəni indi sadalayacağım hallarda baş verə bilər. 1. Həddindən artıq arıqlama zamanı, yəni sərt dieta saxlayaraq qısa müddət ərzində arıqlamaq orqanizmdə oksigen aclığına səbəb ola bilir. Bu da gecə
gecələr qəfil yuxudan ayılmaya səbəb olur. Deməli, çox birdən-bir arıqlasaz, oksigen aclığı da ola bilər. 2. Alkoqol qəbulu, yəni yatmamışdan əvvəl spirtli içki qəbulu yuxu pozğunluqlarına səbəb ola bilər. Spirtli içki qəbul edən insanda yuxu zamanı boğulma olduqda qəfil ölüm də baş verə bilər. 3-cüsü, yuxu dərmanları. Yuxu dərmanları belə adamlarda boğularaq oyanmalarının sayını və sürətini artırır. Mütəxəssislər dərman qəbul edənlərin mütləq həkimə getmələrini tələb edirlər. 4-cüsü, üz üstə yatma. Adətən gecə boğulmaları üz üstə yatan adamlarda meydana çıxır. Belə ki, bu pozada yatan adamlarda burun və boğaz tutulması baş verir və beynə oksigen çatmır. Elə ona görə də birdən-birə yuxudan ayılırlar. Yuxularınız yadınızda qalır? Hərdən qalır. Qalır, mən dururam yuxu görən kimi. Hərdən qalır. Bir də yuxuların rəngli və rəngsiz olmasının da çox böyük əhəmiyyəti var. Psixologlar söyləyirdilər ki, rəngli olması nədənsə xəbər verir, rəngsiz olması nədənsə xəbər verir. Və eyni yuxuların rəngli və rəngsiz olması. Və eyni yuxunun təkrarlanması, misal üçün, 10 il ərzində eyni yuxunu görürsən. Və yaxud eyni mövzulu yuxulardır, amma mövzu yenə eynidir. Bəs o nədir, nədən xəbər verir? Ondan xəbər verir ki, o sahədə sənin bir narahatlığın var ki, onu psixologla mütləq çözməlisən, həll eləməlisən. Mən onu deyim ki, mən əvvələr bu oksigen məsələsində nəfəs almağımda problem var idi. Mən elə bilirdim ki, hər də bu mənə elə gəlir, amma mən burun əməliyyatından sonra yuxu görürəm. Uşaqlıqda yuxu görmüşəm, uzun müddət yuxu görməmişəm. Sonra əməliyyatdan sonra gördüm ki, yollar açıldığına görə normal oksigen alıram və mən gecə nəhayət ki, mənə həkim belə izah elədi ki, siz səhti yatırsınız, narahat yatırsınız, dəvələrlə fırlanırsınız ki, rahat vəziyyətdə yatıb da oksigen ala biləsiniz. Ona görə də beyin tamamilə sönmür. Və son vaxtlar artıq, yəni son 2-3 ildə yuxu görürəm. Amma yuxudan bir gün danışaq, maraqlıdır. Yaxşı mövzudur. Yaxşı mövzudur. Maraqlı mövzudur. Maraqlı mövzulardan biri də təbii ki, hər zaman Britaniyanın kral ailəsidir. Hər zaman obyektivlər onların üzərinə tuşlanıb və kimin hansı vərdişləri var, kim hansı qastronomik vərdişlərlə seçilir. Bax, bu barədə elə məlumatımız var. Bu dəfə Kraliçə Elizabet özü diqqət mərkəzindədir. 300 dollarlıq konfet və 15 dollarlıq piçenini sevir və yeri gəlmişkən sən Kraliçə şokolad sevən və şirniyyat sevən bir xanımdır. Qoy, məsələ içəri içir. Hətta öz yaxınları ona bəzən şokoqolik deyirlər, şokoladı sevir və Kraliçə Elizabetin 70 illik hakimiyyəti dövründə xüsusən də gündəlik işləri və gündəlik rutini zamanı müəyyən vərdişləri formalaşıb. Bu da təbiidir və bu vərdişlərdən sarayda bir müddət aşbaz işləyən bir insan söhbət açıb. O söyləyib ki, Kraliçanın çox sevdiyi bir çay növü var. Yeri gəlmişkən, mən də o çay növünü sevirəm, Earl Grey. Bergamot ətirli çay və ümumiyyətlə İngiltərədə bir çay ənənəsi var ki, axşam saat 5-də çay ənənəsi var. Onlar axşam saat 5-də əyləşirlər, çay içirlər. Çaya süd qatırlar, xoşum gəlmiş. Çaya süd qatırlar. Amma içənlər deyir, datda olur. Bir də xüsusi bir şokolad növü var ki, onu sevir, tünd şokoladdır. Bir də xırtıldayan piçeniləri sevir və o piçeninin qiyməti açıqlanıb. 200 qramlıq qablaşmada həmin piçeninin qiyməti 14 dollara başa gəlir. Tünd şokolad sevir. İndi bir dənə sözdür. Bax, Səma bir dənə sözdür ki, gördüyü şokolad yeməsəydi. Onu yediyi şokoladını bu şokolad 300 dollar. Bu bir. İkincisi də gör necə yüksək bir mədəniyyət. Təsəvvür elə Kraliçanın sevdiyi piçeniyanı mən satıram. Mənə də deyirlər ki, bu piçeniyanı Kraliça sevir. Mən onun qiymətini 15 dollarda saxlayaram. Qaldırarsan. O nə deməkdir? Kraliçanın xoşlayan piçeniyanı mən xeyirli 15 dollara satıb. Gör, onlar 15 dollara o piçeniyanı satırlar. Qadın da 15 dollara o piçeniyanı alır və yiyir. Amma şokolad 300 dollar. Fərqə bax. Deməli, mən bir xəbər var. Əslində, xəbərlərimiz elə maraqlı olur ki, adam seçə-seçə qalır və vaxtımız da azdır. Amma istəyirəm ki, bunu oxuyaq niyə? Çünki Hadrutda ermənilərin dağıdıb gizlətdiyi qədim qəbir daşları aşkarlanıb. Danışırıq, danışırıq, görürük, bitmir də. Bu, insanların vəhşilik, vandallığı bitmir. Alban Udi Xristiyan icmasının üzvləri Hadrut qəsəbəsində İoan məbədinin qarşısındakı qədim qəbirlərin ermənilər tərəfindən dağıdılaraq gizlədilən sinə daşlarını tapıblar. Yəni, dağıdıblar, onunla da
kifayətlənmir. Həm də gizlədiblər ki, kimsə tapmasın. İcma üzvləri dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər ediblər və icma üzvləri səfər zamanı məbədin qarşısında dağıdılmış qədim qəbirlərin üzərində sinə daşlarının olmadığını görüblər. Alban Udi Xristian icmasının sədri müavini Rafiq Danakari report yəni agentliyə açıqlama verib ki, icma üzvləri ermənilər tərəfindən dağıdılaraq gizlədilən həmin sinə daşlarını taparaq yerinə qoyublar. Reportun Qarabağ bürosuna bu haqda məlumat verilib. Qeyd edilib ki, Alban Udi Xristian icması üzvlərinin işğaldan azad edilən ərazilərdəki Alban məbədlərinə ziyarəti başa çatıb və Udilər Hadrutdan sonra Xocavəndin Hünərli kəndində 4-cü əsrə aid qədim Alban məbədində olublar. Səfərin sonunda isə Udilər Tuğ qəsəbəsində olan Alban məbədlərini də ziyarət ediblər. Amma burada əsas məsələ nədir? Ziyarətə gediblər, ziyarətə gediblər ki, sinə daşları yoxdur və onu axtarıb tapılıb, gizlədiliblər. Orada gizlədilib, onu axtarıb tapılıblar, dağıdıblar. Özlərinə aid olmayan məbədləri, özlərinə aid olmayan mədəni abidələri, özlərinə aid olmayan torpaqları dağıdan bir qonşumuz var. Və biz bunu unutmamalıyıq heç vaxt. Və o qonşudan da çox uzaq düşə bilmirik. Çox təəssüf ki, ev deyil ki, satıb qaçasam. Məsələn, bununla barışmalıyıq. Deməli, Azərbaycanda olan mehmanxanalarda keçirilmiş gecələmələrin sayı 45% artıb. Yəni, daha çox qalır insanlar. Bu ilin yanvar-mart aylarında Azərbaycan mehmanxanalarında keçirilmiş gecələmələrin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 45% artaraq 435.300 nəfər olubdur. Məlumata əsasən Bakıda, Qusarda, Qubada, yəni bu daha çox hansı yerlərdə qalır, onu göstərim. Deməli, birinci Bakıda, Qusarda, Qubada, Qəbələdə, Şabranda, Naftalanda, Lənkəranda, Naxçıvanda, Şamaxıda, Mingəçevirdə olubdur. Yəni, ən sonuncu yerdə Mingəçevirdə və Rübərzində, mehmanxanalarda gecələyənlərin 60% yaxud 263.300 nəfəri öz ölkə vətəndaşlarımız olubdur. Bu il isə bir il əvvələ nisbətən bu 6-7%-ə qədər çoxalıbdır. Deməli, son bir ildə əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin mehmanxanalarda keçirdiyi gecələmələrin sayı isə 3 dəfə artaraq 172.000 olubdur. Əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin keçirdiyi gecələmələrin sayı yenə də 70% olaraq Bakıdadır. Sonra Qusara gedirlər, deməli, gələn qonaqlar Qəbələyə gedirlər, Naftalana gedirlər, Qubaya gedirlər, Şabrana gedirlər, Naxçıvana gedirlər. Və Şəkiyə niyə getmirlər? Hə. Bu. Qusara gedirlər, çünki orada Şax dağı var. Bu artım ona görə dəyişibdir. Yəni, bunu ötən illə müqayisə etmək əslində biraz səhvdir, nöqsanlıdır. Niyə? Çünki təbii ki, keçən ildə hər yer bağlıydı. Ondan əvvəl də bağlıydı. Biz bunu, misal üçün, hər şeydə sülh şəraiti olanda eradan əvvəllə müqayisə etməliydi. Yəni, pandemiyadan əvvəllə müqayisə etməliydi. Amma ən azı bu onu göstərir ki, yenə də hər şey öz fəaliyyətini əvvəlki kimi bərpa eləyir. Elə biz son zamanlar çox bir az sevinirik ki, maska rejimi aradan qaldırıla bilər və s. və s. Amma rəsmilər deyirlər ki, çox sevinməyin. Deməli, əgər məhdudiyyətlər eyni anda sürətlə aradan qaldırılarsa, yoluxma halları arta bilər. Bu, təbiidir. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional direktoru Hans Kluge deyib. Yəni ki, sevinməyin. Çox da sevinməyin. Hələ tezdir. Hələ tezdir. O bildirib ki, yoluxma göstəriciləri artan ölkələr var. Hospitallaşma, yəni xəstəxanaya yerləşmə, o cümlədən ölüm hallarına baxarıq. Baxarıq. Məsələn, mən Danimarkada yaşayıram, Kluge deyib və orada yoluxma artıb. Lakin ölüm halları çoxalmır. Bu, onu göstərir ki, hər hansı bir ölkədə əhalinin 90%-i peyvənd olunarsa, ölüm hallarının qarşısını almaq olar. Peyvənd olunmuşuq da. Olunmuşuq da. Sakit. 3 dəfə peyvənd olunur. 3-cü dəfə peyvəndimiz elədi. 3 dəfə. Düzündən artıq immunitet sertifikatından gəzirəm. Sən bu yaxınlarda keçirdin də. Çox fərqli bir hissdir. Avqusta qədər hələ ki, belə davam edəcəm. Görək, sonra nə baş verir? Sonra isə nə baş verəcək? Sonra yaxşı mövzumuz olacaq. Əbədi və gözəl bir mövzumuz olacaq. Elə bugün elə bir mövzuya toxunmuşuq ki, hər bir tamaşaçımızın qəlbinin sarı siminə də toxuna biləcəyi əminik və çox gözəl bir qonağımız da var. Müzik
elə həqiqətlər var ki, onlar haqda nə qədər çox danışırıqsa, o həqiqət payını itirmir. Və o mövzular elə mövzulardır ki, əsasən sənət adamları o mövzulara müraciət edirlər və qəlblərindəki o sevgini, o gələn ilhamı bax o sözlərlə, o musiqi ilə ifadə edə bilirlər. O hansı mövzu ola bilər? Sevgi, sevgi ola bilər və əgər sevgidən danışırıqsa, bizim hamımızın ilk sevgimiz yəqin ki anamızdır. Biz bu günləri musiqidə ana obrazından danışacağıq və bizə bu məsələdə əminəm ki, çox kömək olacaq. Professor, sənətşünaslıq üzrə elmlər doktoru Nailə Rəhimbəyli. Nailə xan, xoş gördük sizi. Çox sağ olun, teşəkkür edirəm. Nailə xan, elə ilk eşitdiyimiz musiqi də ana laylasıdır əslində. Yəni, bəstəkarların da məhz ana obrazına müraciət eləməkləri yəni, başa düşüləndir. Amma belə bir məqam var ki, qadın və ana təkcə bəstəkarların yox, bütün sənət növlərində sənətkarların müraciət edirlər. Bu nə ilə bağlıdır? Ya bu obraz onları ilhamlandırır, ya da tutaqım ki, düşünə bilərlər ki, bu daha təsirlidir və daha təsirli olduğu üçün insanların daha çox xoşuna gələcək. Doğru. İkisi də doğrudur. Bilirsiniz, bu əbədi bir mövzudur, bu əbədi bir sevgidir, bu bitməyən bir sevgidir. Ona görə o, hər kəsi ömür boyu ilhamlandırır. Çünki ana çox xüsusi bir sözdür, xüsusi bir məfhumdur. O, bizlə doğulur. Bizim müşahid edir və bizlə də bitir. Yəni, bilirsiniz, ana bir günəşdir. Günəşsiz həyatı təsəvvür etmək olmaz. Anasız da həyatı təsəvvür etmək olmaz. Çünki ana bir başlanğıcdır. Ona görə bir, müəyyən bir triada yaranır. Ana, həyat, günəş, həyat və ana. Bu bir triadadır. Və ana haqqında danışanda bunu sanki iki istiqamətdən danışırıq. Bir, belə deyək, bədii məişətdə ana, bir də daha geniş. Və bu bədii məişətdə olan əbədilik və daha geniş, daha qlobal götürəndə müqəddəslik. Ana torpaq, ana vətən. Deməli, sevginin meyarı ana istəyidir, ana məhəbbətidir. Ana məhəbbətinin gücüdür. Təbii ki, gerçək analardan danışırıq. Yəni, dünyaya evladı gətirməklə qadın ana olmur. Hökmən ona göstərdiyi o nəvaziş, sevgi, məhəbbət sona qədər yaşından asılı olmayaraq ananın sevgisini, məhəbbətini, o qəlb bağını hiss etdikdən sonra sən gerçəkdən anasan və sənin anan olduğunu düşünürsən və bu varlıq var deyə bilirsən. Və ana mövzusu daima, doğru vurguladınız, bütün sənət adamlarını keçib hər kəs bu yoldan. Və qadın obrazı hər zaman ana obrazı ilə üst-üstə gəlib. Yalnız qadınlar haqqında danışanda hökmən sonda onun ana missiyasını da qeyd edirik. Qadın obrazı isə ta insan yaranışından olub. Baxın, öncədən bilirsiniz, formasiyalar var idi, ibtidai icma quruluşu və sonra quruluşlar bir-birini əvəz edib, yenə də orada nə qədər də kişi əməyi öndə olsa belə, qadının əməyi və qadının məişətdə olan ana əməyi, ana rolu hər zaman öndə olur. Və təbii ki, musiqi yaradıcılığında və ümumiyyətlə incəsənətdə o özünü əks etdirməsə mümkün deyildi. Və istər ədəbiyyatda, istər təsviri sənətdə, və istərsə də musiqidə. Bizim xalq mahnılarımızda var ana obrazı, qadın obrazı. Bizim rəqslərimizdə var qadın obrazı, ana obrazı. Bizim dastanlarımızda var. Bunların hamısı ən öndə gedən, biz Layladan danışdıq, çünki məişət mahnılarımızda ən maraqlı olan uşaqlar üçün olan bir mahnıdır, o da Laylalardır. Yəni, biz onları uşaqlar üçün nəzərdə tuturam. Bu uşağa o laylanı kim oxuyur? Ana. Ana oxuyur. Və çox maraqlıdır ki, o bəsit, bir neçə xanədən ibarət olan, melodiyası çox da geniş bir diapazonu olmayan bir parça körpəyə o qədər təsir edir ki, o həqiqətən yatır. Niyə yatır? Çünki sakitləşir. Niyə sakitləşir? Çünki o səsi o artıq neçə aylardır duyur. Qəlbində daşıyır və ona tanışdı. Ana mətnindən artıq təbii ki, bu səs. Və heç bir musiqi onu elə sakitləşdirməz. Nə qədər ki, anasının mətnindən uzun-uzun aylar duyduğu bu səs yapazonu. Ana mövzusu tükənməzdir.
əbədidir. Və mütəmadi olaraq dünya bəstəkarları bu mövzuya müraciət ediblər təbii ki. Ana deyəndə ilk növbədə musiqidən danışırıqsa Ave Maria yada düşür təbii ki. Və istənilən bəstəkarın yaradıcılığına nəzər salsaq, görürük ki, orada Ave Maria mütləq var və mütləq hansısa bəstəkar bu janra müraciət edib. Elə musiqidən danışarkən hansı janr daha çox, daha gözəl ana mövzusunu tərənnüm edir? Mahnı janrı. Mahnı janrı, bilirsiniz, ən gözəl ifadə vasitəsidir. Bir anlıq içindən gələn duyğuları tökə biləcək bir vasitədir. Mahnı janrı var. Yəni, istər böyük bir simfoniyalarda olsa belə orada hər hansı bir fragmenti də qadına anıya həsr etmiş oluruq. Çünki baxın, bizim simfoniyalarımız var idi. Yəni, biz ana obrazını mütəmadi olaraq savaşlardan, müharibələrdən dolayı ananın gözyaşını nəzərdə tuturuq, ana fəryadını nəzərdə tuturuq. Və ona görə hər zaman belə olanda böyük əsərlər də içində anaya həsr olunmasa da orada bir ana xətti var. Ana fəryadının, ana istirabının bir xətti var. İstərsə də xoş günlərdən danışsaq, istərsə də toylarımızdan, gözəl günlərimizdən danışsaq, orada da ananın obrazı hər zaman öndədir. Çünki bu bizim məişətimizdir, bizim dastanlarımızdır. Baxın, Oğuz xan öz düşmanından kim istəyir anasını? Uruz öz anasının namusunu qorumaq üçün öz ətindən qovurmanı etməyi xahiş edir. Yəni, ona görə bu ana sevgisi, ananı qorumaq anaya olan böyük bir nəvaziş və Ostrovski deyirdi ki, ananın görmədiyi qəlbi duyur. Ana gözünlə görməyə bilir, ancaq onun qəlbi duyar. Çünki evladınla olan o bağ hər zaman var. Ana olmadıqda da var. Yəni, o bir əbədiyyətə qovuşduğu zamanda o var. Və olduğuna görə də bəstəkarlarımız daima bu mövzuya müraciət edib. Hətta Cahangir Cahangirovun Əziz Anam mahnısını götürsək, Mehriban Əhmədovanın Anam mahnısını götürsək və təqdir edərsiniz ki, o mahnılar hər zaman lirik bir notlarda olur. Çünki ana sevgisi o qədər incə ki, orada elə incə notlar, incə simlər var ki, onlar ancaq lirik, ürək açan bir major da olsa minorun abu havası ilə təqdim olunur. Bəli. Bir lirika var. Çox istəyərdik ki, qadın bəstəkarlardan danışaq, ana ola bilən cinsin yaratdığı musiqidən danışaq və ümumiyyətlə bir musiqini dinləyəndə, sözləri yoxdursa, biz sadəcə melodiyanı dinləyiriksə, yəqin ki, peşəkarlar daha yaxşı bacararlar bunu. Müəllifin cinsini, kimliyini müəyyən etmək olurmu? Yəni, bir insan ana olaraq bəstəkar olsa, o melodiyanın həzinliyindən duymaq olurmu ki, bunu qadındır bəstəliyən? Bilirsiniz, maraqlı bir sualdır əslində. Açığını desəm, heç bugünə qədər bizi o düşündürmüyüb. Profesional nöqtəyi nəzərdən biz buna yanaşmamışıq heç bir zaman. Ancaq kənardan görürsünüz belə bir sual ki, yaranır. Əsəri dinlədikdə bu əsəri yazan qadın mıdır, qadın deyil midir sualına cavab vermək biraz çətindir. Niyə? Çünki qadınlarımız bugün bizim müxtəlif sahələrdə, peşələrdə çalışanlar və əgər qadın təbii ki, mövzuya da istinad etmək olar, baxır, hansı mövzuya istinad olunur və təbii ki, evlada ya hansısa bir təbiətə, həsr olunan bir musiqi parçasıdırsa, təbii ki, elə bilirəm ki, qadınların orada olan bir əməyi hiss olunur bir bəstəkar olaraq. Çünki biz qadınların təbiətdə gördüklərimiz biraz fərqlidir. Biz başqa bir yöntəmlə nə isə görə bilirik. Qadın bəstəkarlarından danışdınız, təbii ki, Azərbaycanımızda bizim çox görkəmli qadın bəstəkarlarımız olub, bizim görkəmli qadın musiqiçilərimiz, qadın vokalistlərimiz, elə Azərbaycanda vokal məktəbinin banilərindən biri Şəfiqə xanım Mədova. Şəfiqə xanım Axundovanı nəzər alsaq ki, Azərbaycanda o nə qədər gözəl bir-birini əvəz edən bir çox janrlarda əsərlər yaratmışdır. Ağabacı Rızaeva. Say-say bitməz yəni biz onların haqqında danışsaq və onların hər biri Azərbaycan musiqi sənətində, bəstəkarlıq məktəbində öz imzasını qoymuş sənətkarlardılar.
onlar özünə məxsus bir məktəb yaratmışdılar. Ki o məktəbin də bugün davamçıları var. Və yenə də qayıtsaq sizin sualınıza, qadın düşüncəsi fərqlidir. Qadın nə qədər də formalaşdığı zaman müəyyən bir xarakterə məxsus olsa da, hardasa daha necə deyim, ciddilikdən varsa da belə, o yenə də qadındır. Və onun dünya görüşü, onun dünya görüşü qavraması, onun duyumu, hissləri təkbətək qalanda tamamilə fərqlidir. Ona görə də musiqini durub-dururkən bəstələmək olmaz. Necə ki, şeiri durub-dururkən yazmaq olmaz. Bu, bədahətən içdən gələn bir məqamdır. İçindən keçirdiyini sən istər nota, istər sözə düzürsən. Və elə olan halda təbii ki, qadının duyğuları fərqlidir. Və çox güman ki, bir sıra əsərlərimiz var ki, onların elə ilk akordlarını müəyyənləşdirmək olur bunu. Qadın mı bəstələmiş, qadın deyilmiş kişilərdən. Siz vurğuladınız bayaq Cahangir Cahangirovun bəstələdiyi Ana mahnısı və Mehriban Əhmədovanın bəstələdiyi hər iki mühtəşəm əsəri qeyd etdiniz. Təsir gücü, təsir qüvvəsi o qədərdir ki, hər ikisi səslənəndə biz artıq düşünmürük ki, bunu kim bəstələyib, qadın bəstələyib, yoxsa kişidir. Anaya həsr olunan əsərdə o düşünülmür. Bəli, qəlbimizə toxunan əsərdə. Biz artıq melodiyaya və sözlərə istinad etmiş olur. Amma bir də həsr sözdüm, Anaya xan. Məli gəlir ki, qadın yazanda, məsələn, ya ana haqda, ya qadın haqda yazanda o daha cəsarətli yazar. Düzdür, onu ayırt eləyə bilmərik bəlkə də. Məsələn, mən ayırt eləyə bilmərəm, mən bilmərəm ki, bunu qadın yazıb yoxsa kişi. Amma qadınlar özləri haqda daha fərqli fikirdədirlər. Yəni, cəsarət dolular o əsərdə, şeirdə. Yəni, qadının daha güclü olduğunu göstərə bilən nələrsə çıxarda bilər qadın özü. Yəni, axı, özü özünü tanıyır, özü haqda yazır. Amma istənilən halda tək yazsınlar, qadınlar da, kişilər də. Bir nüansı deyim, indi hazırda xatırlamıram və axtarmağa çalışıram. Səhv etmirəmsə, Vaqif Mustafazadənin çox populyar ifa etdiyi düşüncələr Mehriban Əhmədovandır. Yəni, qonağımız da olmuş. Əksər mahallarda başqa cür düşünülür ki, Vaqif Mustafazadənin özünün bəstəsidir. Və bir çox gözəl bəstələri var. Və biz bəstələrdən danışanda maraqlıdır ki, bax, son dövrün, yəni bizim dövrümüzə qədər aktuallığını itirməyən, ümumiyyətlə sevilən və əhəmiyyətli qalan qadın ana obrazı kimdir? Ki, millətlər, insanlar fərq etmədən o obrazlara müraciət edirlər və qadın haqda, ana haqda nə isə söz deməyə çalışırlar. Bilirsiniz, elə şəxsiyyətlər var ki, onlar haqqında danışanda istər-istəməz həmin o dövrün, o zamanın ənənələrinin formalaşmasında istər-istəməz özünü görürsən. Və əslində bizim millətimiz çox şanslı bir millətdir ki, bizim həqiqətən nümunəvi və daima onların simasında qadın obrazını görmək istədiyimiz şəxsiyyətlər olub. Və onlar hər tərəfli bir aspektdən özlərini göstərmişlər. Və o şəxsiyyətlərlə biz öyünmüşük, o şəxsiyyətləri nümunə gətirmişik, özümüz də o şəxsiyyətləri özümüzə nümunə götürmüşük. Yəni, o demək deyil ki, biz kimisə özümüzə nümunə götürməməliyik, amma nümunəvi həyat tərzini aparan, istər elmdə, istər həyatda, istər cəmiyyətdə özünü gerçəkdən doğrulda bilən qadın obrazı var. Yəni, bizim kimləri deyə bilərəm, ta başından əməkdə olan, səhiyyədə olan, cəmiyyətdə olan, yəni bugün səhv etmirəmsə doğum gününü qeyd etdiyimiz gözəl alim, sözün əsl mənasında böyük hərflərlə yazılan alim, oftalmologiya sahəsində öz sözünü demiş, imzasını atmış, ənənəsini qoymuş və o ənənə bugün də davam edən böyük şəxsiyyət və ana, gözəl bir həyat yoldaşı, həyat yoldaşının bütün siyasi yolunda onunla çiyin-çiyinə olan mərhum Zərfə xanım Əliyeva. Yəni, Zərfə xanım Əliyeva haqqında saatlarla danışmaq olar. Onun ayrı-ayrı sahələri haqqında danışmaq olar. Tibbi sahəsində tibbiçiləri, tibb professorları. Çünki bugün bizim oftalmologiya sahəsində ünlü
tibb peşəkarlarımız hamısı Zərfəliyeva məktəbini keçmişdir. Bugünün insanları da o məktəbin belə deyək masa üstü olan elmi əsərləri ilə faydalanmışdılar. Zərfə xanım gözəl bir ana idi. Və bu gün də biz irəliyə doğru gedən Azərbaycanımızı, irəliyə doğru aparan Azərbaycanımızı cənab prezidentimiz İlham Əliyevin yetişdirən, böyüdən bir anadır. Və ümumiyyətlə Zərfə xanımın həyat və yaradıcılığına diqqət açanda gördüyümüzdə biz görürük ki, o evlatlarında adi məişət tərbiyəsi ilə bərabər cəmiyyətin, necə deyərlər, cəmiyyətdə olan bir cəsarəti də aşılamışdır. O doğruluğu, düzgünlüyü, millətinə olan sevgini, yəni bunlar sonradan onun evlatlarına çox dayaq oldu, çox kömək oldu. Zərfə xanım həm ailəsi üçün, həm ailədə vardı, həm cəmiyyətdə vardı, elmdə vardı. Bu nadir bir istedaddır. Ümumiyyətlə, analıq bir istedaddır. Analıq istedaddır. Hər kəs ana ola bilməz. Ananın, evladın sonra hansı bir təbəqəyə gəlib çıxmasından sonra o anaya qiymət verilir. O ana haqqında müəyyən bir fikirlər söylənilir. Və bugün biz Zərfə xanımın qarşısında baş əyirik. Çünki Zərfə xanım həqiqətən Azərbaycan üçün, Azərbaycançılıq üçün çox böyük bir işlər görmüş bir xanımdır. Adı əbədiyyətə qovuşub hər kəsin ürəyində, hər kəsin dilində olan bir xanımdır. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Amma doğrudan elədir. Dünyaya uşaq gətirmək, ana olmaq demək. Mən də həmişə deyirəm ki, ana olmaq, elə adamlar var, baxırsan ki, o ana olaraq dünyaya gəlir. Bilirsiniz, ana olmaqla bir yerdə evladınla böyüyürsən. Evladınla böyümək lazımdır. Evladın tələbə... Görürsünüz, biz tamamən başqa bir dönəmdə yaşayırıq. Biz də bir anayıq. Bizim də anamız olub, analarımızın anası olub. Hər dönəmin öz tələbi var. Hər dönəmlə də ayaqlaşmaq məcburiyyətindəyik. Evlatlarımız da o dönəmlə ayaqlaşmaq məcburiyyətindədir və onlara yardım etmək lazım. Onlarla yan-bayan gedərək onlara dəstək olmaq lazımdır. Analıq vəzifədir. Ana olmaq bir vəzifədir. Və o vəzifəni də hədər yerə anaları tanrılarla türkçülükdə bərabərləşdirməmişdilər. Ana hökmü, analıq bir tanrıdan gələn bir fitri istedaddır. Hər kəs də ana ola bilmir. Olduqdan sonra da o vəzifəni icra etmək və ona, necə deyim, onu ən bariz şəkildə göstərmək onun bir vəzifə borcudur. Yəni, ana olduğumla bitmir. O vəzifəni daşımaq lazımdır. Üzərində layiqincə. Biz ana mövzusunda xarici bəstəkarların bəstələrini dinləyəndə təbii ki, təsirlidir, möhtəşəmdir, gözəldir. Amma öz bəstəkarlarımızın bəstələrini dinləyəndə sanki artıq daha tez kövrəlirik. Gözümüz yaşla dolur. Elə bayaq qeyd olunan o əsərlər Cahangir Cahangirovun İslam Səfərlinin sözlərinə yazdığı, Mehriban xanımın Fikrət Qocanın sözlərinə yazdığı, Sevil Əliyevanın yenə də Fikrət Qocanın sözlərinə yazdığı o romans, o mahnı bizi dərhal kövrəldir. Bizim nədir bizim milli bəstəkarlarımızı fərqləndirən? Bizim milli musiqi ənənəmiz var. Bu qədər bizə tez toxunur. Bizim muğamlarımız var, bizim məqamlarımız var. Hər bir ana mövzusu hər kəsin içindən bir seygahı duydurur. Hər kəsdə bir bayatı şiraz yaşadır. Hər kəsdə bir şuru oyadır. Yəni, ana mövzusu bir kövrək mövzudur. Varsa da, yoxsa da. Yəni, birisi ana ya var, ya yox. Amma əbədiyyətə qovuşmuş ana yox deyil. O yenə də var. Var. Bilirsiniz? O yenə də var. Və cismən. Cismən var, təbii ki. Yox. Təbii ki, cismən olmasa da ürəklərimizdə, qəlbimizdə hər zaman onlar var. Və mən biraz öncədən dinlədim sizlərdən, bu yuxulardan danışdınız. Bəs bu rəvayətlərdə, folklorlarda, analar yuxuya girəndə hansısa bir mesajları göndərilir sanki. Kimsə deyir, anam yuxuma girdi, bugün işlərim rast olacaq deyirlər. Yəni bu çox, dediyim kimi, həyatın incə məqamlarıdır və ana hər zaman insanın yanında olur. Və mahnılarımızda, rəqslərimizdə hardakı o qadın obrazları var, onlar təbii ki, müəyyən bir simə toxunur. Təbii ki, bizim
dediğim kimi Azərbaycan milli musiqimizin gözəl anları var. Onlara toxunur bizim necə deyərlər musiqi bəstəkarlarımız və ifaçılarımız. Ölməz ifaçılarımız. Rəşid Beybutov, Müslüm Maqamayev. Yəni siz bəyə adları çəkilən əsərləri Şövkət Ələkbərov. Necə ifa edirlər bunlar? Onlar o əsərləri yaratdılar sanki bəstəkarla bir yerdə və niyə o mahnılar əbədi yaşardı? Çünki bir triada vardı. Bəstəkar, şair və ifaçı. Və onların üçü də o mahnını hiss edərək yaratmışlarsa, o mahnı artıq həmişə yaşar və ölməzdir. Və hər zaman onları dinləyəndə biz onlarla bir yerdə o sözləri yaşayırıq. Orada sözlərlə musiqi qeyri-adi bir vəhdət daşıyır. Yeri gəlmişkən, Mehriban xanım o gözəl mahnını, ana mahnısını nənəsinə həsr edir. Özü danışmışdı bu mahnı haqqında. Nənə də elə ana yarısıdır. Bəli, nənələr. Bizim bir xalq mahnılarımızın əksəriyyətində nənə adı çəkilir. Obrazı var. Yəni, bəli, ağ bir çəklərimiz nənələr haqqında daha çox. Yəni, nənədən izin almaq lazımdır. Nənələrə sitayiş olunur. Yəni, hər hansı bir prosesin sonunda nənənin istəyə arzusu nəzərə olmalıdır, xeyir duası. Bu da hədər yerə deyil. Bu, yenə də bizim millətimizin axsaqqallara, ağ bir çəklərə olan böyük bir eytimadı, eytiramı, sevgisi, məhəbbəti önəmlidir. Biraz öncə siz Layladan danışdınız. Biz istəyərdim ki, o mövzu bir daha qaydaq. Musiqi ilə adətən bizi anamızın səsi tanış edir. Çünki Laylay deyir bizə və onun səsində musiqini biz kəşf edirik. Laylanın musiqi zövqümüzün formalaşmasında necə bir təsir var, rolu var? Laylalar hamısı bir-birinə bənzərdimi? Bütün ölkələrdə, bütün dillərdə, bütün millətlərdə? Bənzərlik var. Yəni, layla mövzusunda biz bir sıra elmi tədbirlərdə iştirak edərək, onların fərqli anlayan, türklər ona ara ninni deyir, ruslar kalıbelnə deyir və istər-istəməz biz onların hamısını dinləmiş oluruq, müəyyən bir qarşılıqlı təhlil aparmış oluruq. Bilirsiniz, laylaların hamısı, hansı dildə, hansı millətə məxsus olmasına rağmən, kiçik diapazonda həzin bir notlarla uşağın sanki gündəlik həyatında işlədilən bəsit sözlərlə müşahidə olur. Sadəcə laylalarda ana öz istək arzularını, evladını gələcəkdə necə görmək istəyər? Özün fikirləşirsən sözləri. Bəli, bədahətən gələn sözlərdir. Bədahətən gələn sözlərdir. Və sən o körpəni gələcəkdə onun sağlığını, onun gələcəyini, öz sevgini, öz məhəbbətini oxşatmalardır həm də onlar bir növ. Yəni, onları körpələrə aşılayırsan. Zövqdən danışdınız. Bilirsiniz, elə ənənələrimiz var ki, biz onları unutmamalıyıq. Biz onları gələcəyə daşımalıyıq. Çünki onlar sağlam gələcəyin başlanğıcıdır. Deyə bilərsiniz ki, laylayla sağlam gələcəyin başlanğıcı nədən ibarətdir? Axı, körpənin zövqü, onun beyni körpəlikdən, bir neçə günün elə dünyaya gəlməkdən sonra formalaşmağa başlayır. Və birdən-birə hansısa yüksək səsli, yüksək notlarla, qeyri-adi, tanımaz bir musiqi ilə uşağı bir-bir qarşı-qarşıya qoymaq düzgün deyil. Və laylay həmin o uşağın 9 ay ana bətnində bəsləndiyinin davamıdır. Və yavaş-yavaş artıq həyata göz açdıqca, həyata qədəm bastıqca, təbii ki, başqa musiqiləri də mənimsəyəcək. Və bugün ənənə halını alıb bizim öz körpələrimizə, belə deyək, Avropanın digər musiqilərini dinlədirlər. Gözəl, mən bunu dəstəkləyirəm. Uşaqlıqdan körpələrin dünya görüşü böyüməlidir. Amma onun da bir zamanı var. O laylanı əsirgəməyək. O gözəl, necə deyim sizə, ifadələri, o duyğuları bəzən ana layla deyə-deyə ağlayır. Məndə olub. Bəli, bəli. Layla deyəndə bizim əli olub ağlamış. Çünki o körpəyə olan sevgi bəzən göz yaşlarını, xoşbəxtlik göz yaşlarına çevrilir. Çünki sən inanmırsan ki, o beşikdə yatan sənin canındır, canparəndir. Sənin davamçındır. Ona görə bu adətən nələr bizim zövqümüzün formalaşmasında çox böyük rol oynayır. O bizim milliliyimizi özündə daşıyır. Bizim əsərlərimiz var ki, onlar laylaya istinad etmiş olur.
Yəni biz köklərimizdən uzaqlaşa bilmərik. O köklər bizdə olmalıdır ki, biz də onları ağac kökü üstə bitər deyərlər. O kökü daşımalıyıq ki, zaman-zaman o budaqlar da yeniləşsin. Necə ki, Dağıstanın xalq şairi Rəsul Qamzatov deyirdi ki, hər bir qocaman ağac zaman gəlir xəzəlini tökür, ancaq onun budaqlarında yeni-yeni yarpaqlar cücərir. Adət-ənənələr də elə. Onlar get-gedə gəncləşir, cavanlaşır, amma təbii ki, bu və ya digər mədəniyyətin təbii ki, kökündən gələrək qidalanır və dəyişir. Kök isə dəyişməz olaraq qalır. Bilirsiniz necə? Məsələn, qızlar hansı laylanı deyirlər? Uşaqlıqda öz eşitdikləri laylanı, analarından eşitdikləri laylanı, sözlərin məğzini saxlayırlar. Sonra da öz fantaziyandan onu çoxaldırsa. Həm də bəlkə də layla insanın xasiyyətini də göstərir. Əslində, mənim də sualım laylaya aiddir. Mənim atam, Allah ilə nəzər rəhmət eləsin, mənə layla deyəndə, laylay dedim, yatasan şirin, yuxu tapasan, mən səni tanıyıram, çırpılmasan, yatmarsan. Mənə laylay deyəndə, mən gözümü açıb deyim ki, ata, döyülməsən, yatmarsan. Mən ona səhv düzəltmişəm orada. Bu həmişə, bizdə həmişə qalır ki, insanın xasiyyətini də formalaşdır. Yəni, mən yatağım deyildim. Mütləq gərək gəlib, anam bir mənə bir əl çəkərdi ki, bir yaxşı yumuşaq əlincə gəlir. Abala, yat, yat. Və ona uyğun da mənə laylay fikirləşir. Yəni, bu mənim laylayımdır. Bu mənə aiddir. Və sən öz övladına da ona uyğun bir şey fikirləşir. Olmasan yatmasan, laylayma hər gün belə oxuyursunuz. Yəni, bu niyə dəyişirsiniz sözləri? Bu mənim doğrudan da, yəni, laylaylar bizim xasiyyətimizi də göstərir. Yəni, hər uşağa, bəlkə bir evdə 4-5 uşaq varsa, hər uşağa özəl bir laylay da olur. İnsan fərdi olduğu kimi, körpələr də dünyaya fərdi gəlir, təbii ki. Və mənə maraqlı, Nailə xanım, bəstəliyirikmi biz indi laylaylar? Bəstəliyirik. Yəni, bu mövzu aktual olaraq qalır. Bəli, aktual olaraq qalır. Yenə də laylalar bəslənir. Bəstəkar yaradıcılığında da laylalarımız var bizim. Amma belə deyim ki, mən özüm Milli Elmlər Akademiyasının Folklor İnstitutunda çalışdığıma görə bizdə də yenidən folklor materialları toplanır. Onların içərisində mütləq olaraq laylalar da var. Yeni laylalar hələ toplanıb bitməyib. Biz onlar... Necə, yəni bölgələrdən, eşidilərdən? Təbii ki, bölgələr üzrə təbii ki, istər yaşlı nəsildən, istər orta nəsildən. Yəni, onlar da orta nəsil dediyimiz, necə ki, siz dediniz, yaşlı nəsildən onların ənələrinin daşıyıcısıdır. Ona görə biz hələ də onları toplayırıq, nota salırıq, onlar üzərində iş aparırıq. Amma bəstəkarlarımız var ki, həmin o sütunu, laylanın əsas məqamlarını qoruyub saxlamaqla bir balaca, amma yenə də o bəstəkar laylası da olsa, əsas layladan çox da uzağa getmir. Gedəməz. Mümkündür. Çünki laylanın özünün özəlliyi var, gözəlliyi var. Ondan uzağa çıxmaq, onda o laylay olmayacaq. Çalarından çıxmaq. Bəli, çaları var onun. Ritmindən çıxmaq. Onun bir rəngi var. Onun bir duyumu var. O bəstəkar da ola bilər. Biraz da kənara çıxmaq olur. Sözlərlə bağlı, motivlərlə bağlı. Amma yenə də gəlib o laylayın üzəyinə toxunursan. Bir hadisə baş vermişdi qızla. Bəlkə yadınızdadır. Neçə il bundan əvvəl bir balaca bir uşaq itkin düşmüşdü və sonra o uşağı ailə götürmüşdü və sonra uşaq eşitdiyi bir mahnıyla, bir laylayla tapmışdı ki, başa düşmüşdü ki, o tamam başqa bir yerdə doğulub, fərqli bir millətə mənsubdur, təsəvvür edirsiniz və o bir dinin daşıyıcısı da hadisə olmuşdu, ona hamı yazmışdı və ondan soruşanda ki, bu necə? Dedim, mən laylay eşitdim, təsadüfən laylay eşidib radioda və o laylayla başa düşüb ki, ona anası nə vaxtsa bu laylayı oxub və onda o körpə olub, yəni körpə, 3-4 aylıq. Amma o musiqini eşidəndə reaksiya verib. O da bir təfəkkür formasıdır. Yəni, laylalarla bizim düşüncə tərzimiz formalaşır və kimliyimiz formalaşır. Təbiidir bu. Ona görə uşaqlara laylay deməliyik. Mütləq deməliyik və bu yaxınlarda uşaqlar haqqında danışanda bir mütəxəssis qeyd elədi ki, çox təəssüf ki, indi laylaları da ana telefonla qoyur, YouTube-dan qoyur, çıxır otaqdan, gedir işlərini görür. Dedi ki, bunu etməyin, heç olmasa laylaları özünüz canlı-canlı oxuyun ki, səsinizi eşitsinlər. Amma bir həqiqət də var ki, keçmişdə körpələri beşiklərdə yatızdırardılar. Çünki laylanın ritmi ilə beşiyin yerlənməsi hər zaman üst-üstə gəlirdi. Bugün beşiklər aradan qaldırılıbdır və ona görə də bəzən həyat tərzimizə uymağa çalışırıq, həyat ritmimizə uymağa çalışırıq. Nə yazıqlar olsun ki, ondan yana da biz, baxın, bu məqamlardan da uzaqlaşırıq.
Amma heç bir zaman unutmamalıyıq ki, ana ilə evlad arasında çox böyük bir bağ var. O bağı qırmaq, o bağı zəiflətmək olmaz. Bax, bu laylalarla uşaq hər zaman anasının onun yanında olmasını hiss edir. Çünki onun səsini duyur və o onun yanındadır. Və ona görə də bizim sənətimizdə, inci sənətdə daima ana mövzusu aktual olub və aktual olaraq da qalacaq. Bəs nəyə görə ana mövzusuna müraciət olunanda hər zaman lirika, major olsa da siz qeyd etdiniz bayaq, amma bir qədər kədərli majordur. Minorun çalarlarıdır sanki. Və eyni zamanda biz hər zaman, yəni ana mövzusu deyəndə biz çox vaxt şux mahnı eşidmirik. Bəli, eşidmirik. Yəni 6-8 eşidə bilmərik. Bəli, qədiyəm. Hər zaman lirika olur. Nəyə görə? Təkcə bizim bəstəkarlarda deyil. Yəni Ave Maria da lirikadır. Bəli, Ave Maria da lirikadır. Xarici bəstəkarlar, Avropa bəstəkarlarıdır. Nəyə görə ana bərabərdir lirika? Çünki mən ta başından da dedim, ananın hissləri fərqlidir. Ana uzaqdan da olsa evladını hiss etmiş olur. Gözlə görməsə də hadisəsini hiss edir. Röyasında görür. Ona görə o bağ o qədər qüvvətlidir və o qədər həssasdır. Və anan həyatda varkən onun nə zaman olmayacağını düşünərək də belə insanın qəlbindən bir sızıltı keçir. Çünki biz bilirik, həyat bu şəkildə davam edir. Birinin varlığı ilə, birinin yoxluğu ilə, bir gün olacağı, bir gün olmayacağı ilə. Və ona görə də o hisslər çox kövrəkdir. Çünki ananın evladına olan hissləri çox kövrəkdir. Hər an ana öz evladını düşünür və belə deyək, biz el arasında bir deyim var. Evlad evə gec gələndə ana heç vaxt onun hardansa xoş bir gündən gəldiyini düşünmür. Hey düşünür ki, görən nə oldu? Görən başına nə iş gəldi? Niyə gec gəldi? Niyə gec gəldi? Yəni, ana hər zaman həssaslıqla yanaşır evladının varlığına. Ona görə də bizim musiqi əsərlərimizdə də ana hər zaman o notlarla ifadə olunur. Təsviri sənədə baxsaq, diqqət etsək, Madonnaların hamısının başı aşağıdır. Bəli, bir qədər kədər var. Bir qədər kədər var üzərində. Evladın nə zamansa anasını kaybedəcəyi, itirəcəyi qorxusundan yana, ana da hər zaman düşünür ki, Allah balamı qoru, evladımı qoru. Bilirsiniz, onlar fərqli bir hisslərdir. Bizim bir tamaşaçımız bizə sual yazıb, daha doğrusu sizə sual ünvanlayıbdır. Qonağınıza təşəkkür edirəm. Sual vermək istərdim ki, mən qızım uşaq olarkən ona laylay oxuyanda ağlayardı. Açıqlama vermək olarmı? Təşəkkürlər. Əslində danışdıqlarımızdan. Danışdıq biz əslində bu haqda. Təbii ki, minorda, seyga üstündə olan hər hansı bir hisslərimizi etiraf edəndə biz doluruq, göz yaşıqlarıyla. Burada uşaq ağlayır. Uşaq ağlayıb, hiss edib. O oxuyanda uşaq ağlayır. O oxuyanda uşaq ağlayır. Uşaq ağlayır. O oxuyanda uşaq ağlayır. Çox maraqlıdır. Yəni, belə bir hal olmamalıdır əslində. Amma bəlkə də uşaq daha şən mahnı istəyirmiş mənim kimi. O fikirləşib ki, şən mahnı oxu mənə. Bilirsiniz, şəxsi təcrübəmdən bir şey söyləmək istəyirəm. Məşhur Mama mahnısı var. Bəli, bəli, bəli. Çəkildi o filmdə. Qəmzə də ağlayır. Mənim övladım çağaydı, hələ lap qucağda olduğu vaxtlar. Mən o mahnını oxuyan kimi başlayırdı ağlamağa və mən artıq başa düşdüm ki, bu mahnını ona oxumaq olmaz. Günü bugün 11 yaşı var. Həmin mahnıya yenə də ağlayır. Pis olur ağlayır. Amma indirəli bir yaşı var. İzah eləyə bilirmi nədən? İndi artıq izah eləyir. Deyirəm, sən niyə ağlayırsan? Və bu çağa dövründən davam edən bir prosesdir. Deyirəm, sən bilirsən, sən bu mahnıya hələ lap körpə vaxtından ağlayırdın. Deyir ki, indi ifadə edə bilir hisslərini. Söyləyir ki, mən niyəsə bu mahnıya qulaq asanda fikirləşirəm ki, nə vaxtsa səni itirəcəm. Bəli. Qəmzə də, hələ qəmzənin 6 yaşında olmayacaq. Yenə də o söhbətə gəlir. O mahnıya ağlayır. Yox, o başqa ana mahnısına qulaqsan da ağlayır. Və deyirəm ki, sən kədərlənirsən, deyir, hə, niyə? Deyir, istəmirəm buna qulaq asmaq. Birazdan amma izah edəcək nəyə görə. Səni itirmək istəyirəm. Ay Allah. Nə gözəl qarşımda gözəl xanımlar var, analar var, genç analar var. O uşaq da onu görəyək. Biz ona gəldik yenə də ki,
Niye layla deyəndə analar ağlayır? Niye hansısa bir laylanı olabilsin yetkin zamanda körpələr dinləmək istəmir? Daima körpələr böyüdükcə hədsiz ziyadə ana nəvazişi ilə, ana qayğısını görən insanlar fərq etmir artıq yaşından asılı olmayaraq. Onlar hər zaman analarını itirəcəyindən qorxuruq. Yaşından asılı olmayaraq hər zaman ana nəvazişi istəyirik. Bu doğal bir prosesdir. Və ana əvəz olunmazdır. Ana əbədi yaşardır. Və o qorxu içimizdə var və həmin qorxu eyniliklə ananın içərisində də yaşayır. Amandır evlad acısını görməyin. Baxın, bundan irəli gələrək bu göz yaşları hər iki tərəfdən var. Gerçəkdən Allah heç bir analara evlad acısı göstərməsin. Evlad fəryadından, evlad itkisindən yana fəryad göstərməsin. Daim analar yaşasın. Şəhid analarına təşəkkür edirik. Təşəkkür edirik, baş əyirik. Ömrümüzün sonuna qədər də baş əyəcəyik. Çox ağır. Heç bir, necə deyim sizə, dilə gətiriləcək, ifadə oluna bilməyəcək bir ağrılardan keçdi onlar və onlarla da bərabər biz. Biz o şəhidlərin hər birinin anası olduq. Bugün də anasıyıq. Onlar əbədi yaşar olacaq hər kəsin ürəyində. Ona görə analar yaşasın balalarının üzərində, evlatlar da yaşasın ana əziyyətinin, zəhmətinin, bəhrəsini anaların görməsi üçün əllərinin gələni etsinlər. Bütün bu çox gözəl bir tandemdir. Ağrılarını duyuruq, acılarını duyuruq, onları bölüşürük. Yəni onlar özləri burada bu məsələdə tək hissə, təbii ki onlar qədər hiss edə bilmərik. Şözsüz. Amma hər birimiz anayıqsa onların nə duyduğunu, nə hiss etdiyini biz də ana, dərk edirik. Ana ananı anlar. Bəli. Hər anda anlar. Bəli. Ona görə bu mövzu hər zaman aktual olub və olacaq. Heç bir məqamda, heç bir dönəmdə bu sənətdən, ədəbiyyatdan, musiqidən kənar ola bilməz bir mövzudur. Bəstəkarlarımızın, bugün də bəstəkarlarımız o mövzulara müraciət edirlər və edəcəklər. Yəni, bu bitməyən, çünki hər bir insanın içində özünə məxsus, fərdi bir ana istəyi, ana sevgisi var. Biz əslində belə bir neçə dəfə hatırladıq bəzi bəstəkarlarımızı. Ümumiyyətlə, sevilən, çox sevdiyimiz, ürəyimizə yol tapmış anaya həsr olunan mahnıları xatırlayaq, bəstəkarlarımızı xatırlayaq. Bəlkə kimlərsə biz unudarıq, çünki bu işin peşəkarı deyilik. Bilirsiniz, mən sizə belə deyim ki, bizim bir çox bəstəkarlarımız mahnı yaradıcılığına müraciət etməsinə rağmen, bir çoxları da bir neçə mahnı ilə əsər yaradıcılığında olub, deyim, biz onları haradasa umuda da bilərik. Amma necə deyim sizə, gündəmdə olan, ən çox sevilən ifa olunan mahnıların adlarını biz belə ki çəkdik. Bəli, əsas yəni hər bir ifaçının repertuarında ola biləcək, ifa edə biləcək. Və bilirsiniz, hər ana mahnısını hər kəs də ifa edə bilməz. Onu ifaçı gərək o qədər içindən həssaslıqla hiss etmiş olsun ki, məsələn, Müslüm Maqamayevın Sevil xanımın mahnısının ölməz bir ifaçısıdır. Yəni, o mahnını hər zaman duyduqda mən özüm gözyaşı axıdıram. Yəni, bu bir gerçəkdir. Nədənsə Sevil xanımın o əsəri məndə qeyri-adi bir hisslər yaratmış olur. Və bu kimi əsərlər gündəmdə varkən, biz bəzən, bəli, bəstəkarlarımızın çoxsunun yaradıcılığında var əsərlər, kiçik-kiçik əsərlər, mahnılar var. Yəni, bu müraciət var. Amma indi aktualdırmı, ifa olunurmu, ifaçılarımızın dilində əzbərmidir? Bu bir başqa bir mövzudur. Amma yəni, bugün ana mahnıları, anaya həsr olunan mahnılar deyəndə bizim həmən dilimizə Cahangir Cahangirov gəlir, həmən dilimizə Mehriban xanım gəlir, Sevil xanım gəlir. Çünki bu mahnılar doğrudan da tamamən bir başqa tanallıqda, deyim, başqa bir bu havada, deyim, yaranan mahnılardır. Elə bil hamı üçündür. Hamının səsi. Elə bil, tutam ki, mən buradayam, mənim fikirləşdiyim sözlər, musiqidir və yaxud da ki, məndən kilometrlərlə uzaqda hansısa bir bilirsiniz, başqa şəhərdə olan adam. Bu, o mahnısı sanki biz oxuyanda sanki öz anamıza həsr olunur. Elədir. Hə. Sözlər də sanki, təbii ki, hər kəs öz anasını düşünərək onları yazmış, ancaq sanki hər kəs üçün həsr olunur. Bütün analara həsr olunub. Fərdidən ümumbəşərə çevrilmiş əsərlərdir bunlar. Çünki
istər Mehriban xanım nənəsinə həsr etdiyi, o duyğulardan irəli gələn döktüyü o melodiya sanki bütün analara, nənələrə həsr olunmuş bir əsər. Amma əslində bütün yaxşı analar, nənələr, yəni onların doğrudan bir oxşarlığı var da. Övladlar hamısı sevir o obrazı. Bilirsiniz, o obrazın üzərində bir qayğıkeşlik var, sevgi var, məhəbbət var. Onlar dəyişilə bilirmi? Dəyişə bilməz amma. Nəvaziş var, onlar dəyişilə bilir, mümkün deyil. Hər bir ananın o analıq vəzifəsində aparan yollardır bunlar. Ana olur mu ki, evladını sevməsin? Yaqın ki, var. Bilməm. Olur da, çünki bugün uşaq evlərində anadan məhrum olmuş, atılmış, yəni onu diqqətlə vurgulamaq istəyir, atılmış, yəni hər hansı bir faciədə itilmişdən deyətmir söhbət, atılmış evlatlar var. Onları da dünyaya kimsə gətirir, onlara biz ana deyə bilərikmi? Deyə bilmərik təbii. Amma orada da istisnalar var, məncə Nailə xanım, bilmirəm. Yəni, istisnalar bilmirəm. İstisnalar var, bilirsiniz. Tamam, hansısa bir səbəbdən yana uşağı. Amma yenə də dünyaya evlat gətirmək kimi bir böyük misiyanın üzərində düşünmək, taşınaraq. Bu vacib məqam. O misiyadır. Düşünmək. Düşünmək. Çünki dünyaya Tanrıdan bir canlı gəlir. Canlıdan bir canlı dünyaya gəlir. Və onun yaşamağa haqqı var. Onun o sevginin ətrafında, qayğının ətrafında böyüməyə haqqı var. O ya olmalıdır, ya o sevgidən məhrum olacaqsa, onda o cəmiyyətdən sonra həmin o evladın cəmiyyətə necə yararı olamayar? Əslində, mən deməli, Nayıxım, sizlə söhbət o qədər maraqlıdır, doğrudan bilmirəm. Bu mövzu da biraz fərqlidir, hamımız da anayıq, doğrudan fərqlidir. Hamın da özün içində indi o qədər söz demək istəyirsən, bilirəm, bax, qızlara da baxıram da, içimiz qaynayır. Siz analıq da fərqlidir, nənəlik də fərqlidir. Yəni, bu çox fərqli bir istiqa. Və biz xalq olaraq da biraz dediyi o niskilli ana obrazı da var. Səmanın dediyi şəhid anası obrazı da var. Və bir xalq var. Hansı ki, biz o obrazları birləşdirib yaradırıq. Yəni, elə xalqlar var ki, onlar ancaq, məsələn, niskildən danışa bilər. Elə xalq var, ancaq qəhrəman anadan danışa bilər. Amma bizdə hər ikisi var. Biz o şəhid analarına, indi təsəvvür isə 44 günlük müharibə az vaxt keçib əslində. Çox az vaxtdır. Hələ bundan sonra nələr yazılacaq, o şəhid analarına nələr həsr olunacaq deyiləcək. Və bunların hamısını birləşdirmək, ortaya çıxartmaq, gözəl sənət əsərləri yaratmaq, bu da istedadlı bir xalqdan xəbər verir. Fərqli, istedadlı xalqın yaradıcı olmaq. Çünki biz sona qədər evlatlarımızın yanındayıq. Bizim millətimizin fərqliliyi, analığımızın fərqliliyi, qadınlığımızın fərqliliyi ondan ibarətdir ki, əslində bu, mən deyərdim, bütün türk dünyasına aid olan bir məqamlardır. Biz sona qədər evladımızın yanındayıq. Evlad, ana üçün evlad böyümür. Siz onun böyüməyini anlayırsınız. Bu, dərk olunan bir şeydir. Amma içdən bəzən qəbul olunmur və siz hər an o evladın yanında olub onun qayğısını, ağrısını, acısını, gözəl günlərinin şahidi olmaq istəyirsiniz. Hətta yuxular vasitəsilə hansısa bir təhlükədən xəbərdar olur. Digər millətlərdən fərqli olaraq ki, onlar sadəcə uşağın başqa bir tərzdə, başqa bir dünya görüşdə böyüdürlər. Onlarla həyatın müəyyən dövrünü müşahidə edirlər, sonra onları həyata, müstəqil həyata tamamən buraxırlar. Yəni, buraxırıq, biz də buraxırıq. Buraxmamaq mümkün deyil. Zamanın tələbinə uymamız lazım. Ancaq içimizdə o qorxu, o həyəcan hər zaman içimizdə olaraq qalır. Bu da bizim fərqliliyimizi, fərdiliyimizi, hər kəsdən fərqliliyimizi ortaya çıxartmış olur. Siz uşaq evlərində olan atılmış uşaqlardan danışdınız və mən bu məsələdə bir qədər radikal deyəcəm, Nailə xanımla tam razıyam. Çünki biz bugünlərdə Əhməd Cavadın yaradıcılığı haqqında danışanda Şükriyə xanımın qəhrəmanlığından biz danışırdıq. Aktyubinskdən qayıdıb necə evladlarını bir-bir uşaq evlərindən tapıb yenidən başına toplaması, ətrafına toplaması, onlara qayğı, nəvaziş göstərməsindən danışırdıq. Analıq məhz budur. Və düşünürəm ki, elə mükəmməl ana, bax, belə ana olmalıdır. Və heç bir çətinliyə baxmayaraq, ana hər zaman ana olduğunu dərk etməlidir. Bəli. Və arzu edək ki, o uşaqlar da bir gün anaları tərəfindən qəbul olunsunlar
çox güman ki, o analar hələ mənən ana olduqlarını dərk etmirlər. Onlara bir dərk etmə gəlsin. Bunu arzu edir. Bilirsiniz, bu yolda, bu işdə bir təbliğat da olmalıdır. Xanımlığa doğru gələn gənc qızlarımızı hazırlamaq lazımdır və analıq missiyasını tamamen onlara açıklamak lazımdır. İzah eləmək lazımdır. Onlara onu dərk etmək lazımdır, dərk etdirmək və bəlkə ondan sonra aradan bu kimi hallar qaldırırlar. Çünki körpələrimiz ana qayğısına, onlar hak edirlər, o ana qayğısı olmalıdır. Onlar o qayğı ilə böyüməlidirlər ki, gözəl də, necə deyərlər, yararlı bir insan formalaşsın gələcək üçün. Ananın böyük burada rolü var. Mükemmel rolü var. Ona göre de her zaman ana aparıcı güvve olup, taşıyıcı güvve olup. Anasına bakırsan, kızını alırsan. Doğru mu? Yani her taraflı ana. Her yerde ana. Nalan Hanım, teşekkür ederim. Çok ben size teşekkür ederim. Çok sağ olun. Ki bizim söhbet o zaman getdikçe gederdi. Düşünürüm ki maraqlı da olardı. Ama bizim de belli bir vaxtımız, saatimiz var. Minnettarım, bir daha hatırladım ki studiyamızın qonağı Profesör Sənət Şuranslıq üzrə elmlər doktoru Nailə Rəhimbəyliydi. Ve biz bugün musiqidə ana obrazından danışdıq. Kifayet kadar məlumat aldıq sizden. Teşekkür ederim. Azərbaycanımızda həmişə sülh, əminamanlıq olsun. Möhkəmdən eşidilən səs isə ana laylası olsun. Ana laylalara bir-birinə qarışsın. Hər pəncərədən bu gözəl musiqi gəlsin. Bəli. Təşəkkür edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun. Qısa aradan sonra bəli. Biz bir qədər öncə musiqidə ana obrazından danışdıq, amma təkcə musiqidə yox, ümumiyyətlə həyatımız boyu ana bizim üçün ən önəmli insandır desəm, yəqin ki yanılmaram və hər kəs bununla razı olar. Və bugün elə çox gözəl bu yaz günündə, bu bahar günündə onun xatirəsini, əziz xatirəsini biz yad edirik. Doğum günüdür bugün akademik, oftalmoloq Zərifə xanım Əliyevanın və bununla bağlı çox gözəl bir sürətimiz var. Mənim görən gözüm sənsən, ana. Ömrüm, günüm, özüm sənsən, ana. Laylay dedin, ana. Laylay dedin mənə. Həyat verdin mənə, əziz ana. Laylan hələ yaşar. Laylan ellər aşar. Günəş kimi yana-yana. Ana, laylasıyla, qayğısıyla, xeyirxah əməlləri ilə bu gündə yaşayan bir qadından danışacağıq. Oftalmoloq alim Zərifə Əliyevadan. Elə şəxsiyyətlər var ki, onların ömür yolu haqqında söhbət açarkən, istər-istəməz hansısa tarixi dövrün müəyyən ənənələrinin formalaşması prosesinin də iştirakçısına çevrilmiş olursan. Hər bir millət üçün fəxr olması halda ki, mənsub olduğu millətin tarixində unudulmaz şəxslər yaşayıb, yaradıb. O şəxslərdən biri də Zərifə xanım Əliyevadır. 28 aprel 1923-cü ildə həkim Əziz Əliyev və Leyla Əliyevanın ailəsində dünyaya göz açmışdı. Hər bir insanın həyatında iki məqam var və hər insan bu anı, bu məqamı yaşayır. Dünyaya göz açmaq və dünyadan köçmək anı. Önəmli olan bu iki an arasında ömrü necə yaşamaq və özündən sonra gələcək nəsillərə dəyərli bir irs buraxmaqdır. Xeyirxahlığına, yüksək intellektinə, diqqət və qayğısına görə hər bir kəsin hörmət və məhəbbətini qazanmış Zərifə xanım ilk növbədə böyük ziyalı, işıqlı, nurlu şəxsiyyət idi. Onun həyat fəlsəfəsi, mənəvi dünyası, oftalmologiya, elminin inkişafında xidmətləri zəngin və çox şaxəlidir. Zərifə xanım hesab edirdi ki, həkimin peşə mövqeyi onun xəstəyə münasibətini müəyyənləşdirən başlıca amildir. Yalnız o şəxs əsl həkimdir ki, xəstənin ağrılarını məhz özünün ağrıları hesab edir. Belə bir həkim üçün hər dəfə xəstəliyə düçar olmuş insanla söhbət etmək həm xəstə qarşısında, həm də cəmiyyət qarşısında, ən başlıcası isə öz vicdanı qarşısında əxlaqi məsuliyyət deməkdir. O, insanlara nur bəxş etmək istəyirdi. Buna görə də məhz göz həkimi olmağa qərar verir. Zərifə xanım minlərlə insanın dünyanın gözəlliklərini görməsinə səbəb olub.
Azərbaycanda traxomanın sosial xəstəliyi kimi ləğvi məhz Zərfə xanımın adı ilə bağlıdır. Zərfə xanım həmçinin vəfalı ömürgün yoldaşı idi. Ümummilli lider Heydər Əliyevin xoş və pis günlərində ona ilk dayaq olan və hər zaman onu dəstəkləyən sadiq həyat yoldaşı idi. Hər zaman övladlarının qayğısına qalan fədakar ana idi. O, təhsil, səhiyyə sahələrində, eləcə də ictimai-siyasi sahələrdəki misilsiz xidmətlərinə, həmçinin nadir xeyriyyəçilik xüsusiyyətlərinə görə xalqımızın qəlbində, vətənimizin yaddaşında, ölkəmizin tarix səlnaməsində şəfqətli həkim, səmimi və sədaqətli bir vətəndaş, eləcə də məğrur Azərbaycan qadını kimi daim yaşayacaq. Zərfə xanımın fəxri adları, elmi titulları, mükafatları çoxdur. Bu adların hər biri qürur, iftixar mənbəyidir. Ancaq bu adlar sırasında ən şərəflisi ana adıdır. Zərfə xanım Prezident İlham Əliyevin anasıdır. O İlham Əliyev ki, onun üçün prioritet Azərbaycanın ərazi bütövlüyüdür, Qarabağ yenidən qurmaqdır və ölkəsinin vətəndaşlarını xoşbəxt görməkdir. Maraqlı reportajdır və biz burada öz aramızda da danışanda elə qızlarla həmişə çox qəribə bir şeydir. Biz müasir dövrdə görə bilmədik Zərfə xanımı, amma onun şəkillərindən, obrazlarına baxanda öz aramızda da danışanda. Mənə həmişə elə gəlir ki, doğrudan da çox gözəl anadır. Təbii ki, onun alim kimi gördüyü işlər, ictimai xadim kimi imza attığı yeniliklər, onlar hamısı öz yerində, amma ana obrazı ilə çox uyğunlaşır. Zərfə xanım və baxanda, şəkillərinə baxanda fikirləşirsən ki, doğrudan əsl Azərbaycan anasıdır, uşaqlarının yanında onların qayğısını qalan və onları anlayan, doğrudan analıqda da o mütləq olmalıdır, anlamaq. Məsələn, aramızda nə qədər yaş fərqi olmasına baxmayaraq, biz övladlarımızı həm də anlamalıyıq, tərbiyə verəndə də onları anlamalıyıq. Allah rəhmət eləsin, belə gözəl xanımlar Azərbaycan qadınları üçün əsl nümunədir. Yaxşı ki, bu nümunələr bizim əskik deyil. Doğrudan da var. Allah rəhmət eləsin Zərfə xanıma. Reportaja da baxdıq. Tam fikirlərimiz elə bir ki, üst-üstə gəldi. Üst-üstə düşdü. Və Azərbaycan qadını deyəndə elə məhz Zərfə xanımın obrazı canlanır göz önündə. Və onun onun üçün yazılmış. Amma hər kəs, hər bir ananın özünü tapdığı bir musiqi mənə elə gəlir ki, hər kəsin gözünü doldurur. Cinsindən, yaşından asılı olmayaraq o musiqi səslənəndə, yəni bizim evdə oğlum çox hisslərini belə biruzə verməyə çəkinir. Amma mən istəyirəm ki, o mahnını eşidən kimi otağı tərk edir, gözləri dolur. Müslüm Maqamayevanın ifasında çox gözəl səslənib, həmin də oradan da əsər dinləyək. Musiqi ilə bir danışır, yox. Müslüm Azamayevın ifasında çox gözəldir. Azər Zeynalov da ifa edir. Azər Zeynalov da gözəl ifa edir. Sözləri Fikrət Qocanındır, musiqisi Sevil Əliyevandır və ilk ifa Müslüm Maqamayeva məxsusuydu və mahnının da çox gözəl tarixçəsi var ki, Sevil xanım heç vaxt təvəzzökarlıqdan söyləmirdi ki, mahnının müəllifi özüdür və bir gün konsertlərin birində məhz Müslüm Maqamayeva açıqladı ki, bu mahnının, bu romansın, bu əsərin bəstəkarı məhz Sevil xanım Əliyevadır və hər kəs, zalda olan hər kəs gözləri doldurur.
tanımır və biz elə olaylaları dinləyib böyüyən övladlardan danışırıq ki, həmin övladlar həqiqətən də olaylalarla böyüyən uşaqlar gələcəkdə cəmiyyət üçün çox uğurlu, çox produktiv bir şəxsiyyətə çevirirlər. Necə ki, Zərifə xanımın böyütdüyü övladların simasında biz bunu görürük. Səsin bizə keşik çəkər. Doğrudan anaların səsi adama keşik çəkir. Bu necə olur? Məsələn, hansısa bir işi görəndə, nəsə bir şey eləyəndə sən ananın səsini eşidirsən ki, anan sənə nə deyərdi bu halda? Məsələn, deyərdi ki, hədiz eləyirsən və yaxud da ki, yox, bunu eləməsən də olar. Doğrudan da anaların səsi bizim keşikçimizdir və nə yaxşı biz bugün analar haqda danışdıq. Bu qeyri-adi insanlar haqda danışdı. Arzu edirəm ki, anasına ehtiyac duyan hər bir kəs anası yanında olsun. Elə anlar, çətin anlarda hiss eləməsinlər onların yoxluğunu. Ana sevgisi görmədən böyüyən insanlar mərhəmətli ola bilməzlər. Ana sevgisi bizim hamımızı mərhəmətli eləyir. Anamıza nə vaxt ehtiyac duyuruqsa? Yanımızda olsun. Sən baxa bilmirəm, çünki onsuz da göz yaşdan burada qalıb. Sənə də baxanda laf özümü kövrələcəm. Bir məsələ var. Mən isə bir söz deyim. Niyə biz içdən belə bu mahnıya qulaq asanda, niyə hamımızın içi hərəkətə gəlir? Niyə? Təbii ki, məsələn, Şəfa dedi, biz Zərifə xanımın obrazı formalaşır bu sözlərdə. Çünki sən artıq bilirsən sözlər kimindi, musiqini kim yazıb. Amma hamı həm də bu mahnıda öz anasını görür. Çox qəribədir. Sən öz ananı da orada görürsən. Doğrudan da özünü də ana kimi hiss edirsən. Özünü də ana kimi hiss edirsən. Övladlarının sənə səsləndirməyini düşünürsən. İllər sonra həqiqətən də o biraz öncə danışdığımız o həyəcan hissin gəlir ki, uşaqlarına görə. Kim harada olacaq, necə olacaq, içindəki sənin anana duyduğun sevgini fikirləşirsən ki, eynisinə layiqsənmi övladlarının gözündə, övladların da səni o cür sevirmi? Yəni, çox qərbə bir hissdir. O qədər saftdır bu mahnı. Çox saftdır orada. Biz zəng vurub, mən məsələn, mən hərdən elə olur ki, heç bir səbəbsiz anama sadəcə olaraq yazıram. Deyirəm ki, ana, mən səni çox istəyirəm və həmişə bir üzr istəyirəm. Deyirəm, bağışda bəlkə də sənin istədiyin kimi olmamışam, nələrsə də eləməmişəm. O da həmişə deyir ki, yox, hər şey yaxşıdır. Analar həmişə belə deyirlər, deyir, həmişə hər şey yaxşıdır. Oradan da mən nələrsə də eləyə bilməmişəm, nələrsə də bacarmamışam, amma yanımızdadırlarsa, bizləndirlərsə, səbəbsiz, səbəbli olaraq onlara sevgimizi ifadə eləyək, sevdiyimizi deyək. Çünki yanımızda olmayanda mən əminəm ki, bugünləri biz Zərifə xanımla danışırıq və onun övladları o niskili hiss eləyir. Yəni, ana adamı yanında olmayanda sən hiss eləyirsən ki, o sənin yanında yoxdur və sənə ona həmişə ehtiyacı var. Amma Nalə xanım necə dedi? Cismən, ruhən mütləq yanımızdadır analarımız. Bütün analara ancaq gözəl xatirələr, gözəl günlər, övladları ilə bağlı gözəl işlər arzuluyuruq. Arzuluyuruq ki, anaların gözyaşı ancaq sevincdən olsun. Sosial mediamız var. Sosial mediamız var, amma gözəl də onun bir təqdimatı var. Təqdimatı olsun sonra. Sosial mediada nə var, nə yox? Bəli. Deməli, gəl və burada bir sıra postlar paylaşılıb. Çay çörəyimi yığıb gəlmiş. Bugün sabah belədir, Ruslan Eldaroğlu yazıb. Çox güman ki, futbol maçları var, futbol həyəcanları var deyəsən, hə? Mənim xəbərim yoxdur. Fərid Abdullahın statuslarından hiss edirəm ki, görüşmələr baş verir və Fərid Abdullahın paylaşmış. Çünki onlar liqası var və ona görə də kişilər bir qədər həssasdır bu günlərdə. Dəyməyin, qoyun, rahat baxsınlar, futbolu. Səbəbsiz yerə sevinə də bilərlər. Siz başa düşməzsiniz ki, nədir məsələ? Sən demə futbola görədir. Bir sərhət çəkirdi. Nədir, bu nədir? Gəlmə bu sərhətdən oyana. Mən belə bu qədər fanatik sevgini anlaya bilməyəm. Kişilə qadınları anlamırlar. Qadınların, məsəl üçün, bu qeyim həvəsi, özünə qulluq həvəsi ilə bağlı. Amma kişilərin də çox fərqli. Məsəl üçün, avtomobili olan sevgiləri var. Eyni zamanda da futbolu alan bir sevgilər var. Hansı ki, qadınların o dərəcədə bir sevgisi yoxdur.
Düzdür. Yani... Avtomobilə olan dəhşət sevgili bir adamı tanıyıram. Yəni sevir avtomobilini. Təmizliyir. Yəni üstündə bir balaca toz da ola bilməz. Doğrudan elə adamlar var. Yox, əşyaya o dərəcədə qulluq etməyə də düzgün deyil. Yəni özünə ziyan verərək, özünü unudaraq, bayaqdı bu canlı insanı unudaraq əşyaya o qədər diqqət etmək. Hə, amma əşya öz əşyalarının özünün əməyi ilə xərclədiyi, qazandığı və sonra xərclədiyi avtomobil alıbsa, hə, diqqətlə yanaşmalıdır. Mənim avtomobilini o dəqiqə tanıyarsınız, siz harada görürsünüz. Yəqin ki, üstü ən çirkli olan avtomobil mənimki olacaq. Mən sizin evin elə sənin avtomobilindən. Avtomobilinə görə tanıdım, çirkinə görə. Yox, çirkli deyil. Avtomobili görəndə bildim ki, günay burada yaxşı. Yox, tənqid edirəm. Tənqid edirəm. Zeynəb Əliyeva yazıb ki, izləyicilərdən biri saytın Instagram hesabına hər gün COVID-19 statistikasına verilənə qədər niyə paylaşmırsınız yoluxmanı? Yoluxmanı paylaşın, yoluxanların sayını paylaşmağı unutmayın və eyni tipli ard-arda ismarıcılar göndərir. Bura qədər bir problem yoxdur. Adam informasiya almaq istəyir. Hər dəfə statistika paylaşılanda da gəlib eyni rəyi yazır. Daha bəstirində, bütün ölkələrdə qutardı korona. Bəstirində, yığışdırın daha bu oyunu. Yəni, eyni adam yazır bunu. Sanki onu istəyir, onu yazsınlar ki, sonra gəlib o şəhərə yazsın. Məqsədi odur. Nə qəşəy, zəmin yaradır. Zəmin yaradır ki, bu komedi hara yaza bilərəm. Belə adamlarla necə mübarizə eləmək olar? Necə asudə vaxtı genişdir bu adamın. Boş vaxtı qədər çox. Başqa bir şey yönəltsəyir. Bax, özüm üçün vərdişlər cədvəli çap eləmişəm. Ayın birindən başlayıram. Nədir vərdişlərin? Yazacağım, əgər hələ yazmamışam. Hələ yazmamışam. Mənə də maraqlı. Deməli, səhər tezdən bir müddət yoga ilə, kaoshiki ilə idmanı buraxmışdım. Ona qayıtmaq istəyirəm. Kaoshiki yogada rəqsdir. Aha, bildim, bildim. Qəşəng bir rəqsdir. Onu oynayandan sonra başqa olursan. Bir dəfə getmişəm. Bir dəfə oyna. Özün də oynaya bilərsən YouTube-da var, amma şəfaq. Hər gün. Hər gün bir 5 dəqiqə, 10 dəqiqə, yəni belə. Onu bərpa eləmək istəyirəm. Daha sonra axşam bulvarda yürüşlərim, mənim yürüşlərim bərpa olunmalıdır. Sonra? Kaoshikaya yox, yürüşə qoşularam. Kaoshika aramızda bir nəfər eləsə bəsdir. Evdə eləyə bilərsə. Mən digər. Hələ yazmamışam. Digərlərində yaz. Yazacam, səsləndirəm. Səsləndir. Wild Free bir paylaşım eləyib. Baxaq ona. Gülməlidir. Deməli, it balaca olan vaxtda və sonra da böyüyür, yekə olan olur və yenə də bu, deməli, istifadə edir kəmərdən. Təhlükəsizlik kəməri ilə. İt belə bu təhlükəsizlik kəmərini anlayır, hörmət edir, istifadə edir. Amma bizim taksilərin hələ də 10 taksidən, deyim ki, sizə ikisində və üçündə mən o kəməri bağlaya bilirəm. Mənə elə əyr-əyr baxırlar o sürücülər, elə tərs-tərs baxırlar. Kəmər bəzən olur, başlığı olmur taxmağa. Bəzən başlığı olur, kəmərin özü arxada haradasa gizlənir və son indiyə qədər tərs-tərs bağlayırdım. Amma qəzaya düşəndən sonra, yəni, qaydadır da məndə və mənə tərs-tərs baxanda deyirəm ki, qəzaya düşmüşəm. Ha, izah edirsən ki, bunu izah edəməlisən bunu. Əslində, qayda budur. Niyə bağlısınız, ey xanım? Nəyə lazımdır o? Deyirəm ki, bu maşını icad edənlər, bu maşını yaradanlar bizdən ağıllıdırlar və bu testləri nəticəsində məlum olub ki, əgər lazım olmasaydı, bu maşın istehsalçıları, avtomobil istehsalçıları əlavə xərc eləməzdilər də, maksimum onları ixtisar edərdilər. Demək ki, əhəmiyyəti var və onlardan tələb olunur bu. Qoyun taxaq da. Özü taxır. O taksi sürücüsü haradan bilsin ki, sən Turalın həyat yoldaşısan, avtomobillər haqqında bütün qaydalarını bilirsən və deyəcəksən. Öz canının qədrini bilmək üçün Turalın həyat yoldaşı olmağa ehtiyacı yoxdur. Hamısı taxmamıyıq. Biz Almanya gedib qaydandan sonra, Almanya'da bir ay qızımla bir yerdə. Yox, qızımla Almanya'da olub qaydandan sonra, mənim qızım, ona qədər, məsələn, mən deyirdim hərdən birdən ki, arxada da taxmaq lazımdır. Arxada da, hə, bir dəfə gördün, taxdım, dedim. Ora gedib qaydandan sonra
hara gedirsə taxır və onlar bir qəzaya düşdülər. Yoldaşımla qızım bir qəza oldu. Yüngül bir şey oldu. Amma məsələn Zeynəbin daha yüngül bu vəziyyətdən qəzadan çıxmasının səbəbi məhz kəmər oldu. Çünki arxadan avtomobil onları vurdu dayanan yerdə və Zeynəb qabağa atıla bilərdi. Amma kəmər onu saxladı. Eyni halda bizdə başlayır. Ondan sonra kəməri çıxar. Adam ikinci yerdə oturanda mütləq deyib ki, ana bu məni qutarmışdı keçən dəfə. Yəni onun yadında qalıb. Təcrübə edərək anlamayaq, əlbəttə ki. Və bizim də başımıza gəlmişdi, arxadan çox güclü Parlament prospektində piyada zolağı var və orada piyada zolağında təbii ki, biraz yavaşlamalısan və piyada keçirsə ona yol verməlisən. Yol verdiyim anda arxadan gələn avtomobil çox sürətlə gəlirdi və yığışdıra bilmədi sadəcə avtomobili. Çox güclü toqquşma oldu, o gəldi bizə dəydi və uşaqlar arxa sırada oturduqları üçün onlar çox pis hiss etdilər bunu. Amma ikisi də kəmərdə idi deyənə, kəmərlə bağlanmışdılar deyənə, mən də onlara deyirəm, bax görürsüz, evdən çıxanda onun üstündə bir qədər mübahisə gedir. Arxadakı sürücüyə də kömək eləmişsiniz. Allah eləmiş, o uşaqlara bir şey Allah eləmiş. Yəni, yeri gəlmişkən, yaşı az olan uşaqların əgər avtokrestoda apara bilmirsinizsə, kəmər bağlamaq onları boğa bilərsə, misal üçün, baxın, birinci şəkildə itin boyu balacadır deyə, onu boğa bilər, toqquşmada belə. Boosterlar var və yaxud da, misal üçün, elə bir kəmərlər var ki, o kəmərə sadəcə bağlayırsan onu, o izah edin, bax, bu hissə var, amma belə bağlanır və o dərəcədə hündür olmur ki, adamı boğsun. Və yaxud da kiçik bir altlıqlar var, o altlığı qoyursunuz uşağın altına, avtomobil üçündür. Uşağın biraz boyu hündürləşir ki, kəmər onu boğmasın. Çox ucuzdur, yəni praktikdir. Siz onu bagajda da saxlaya bilərsiniz ki, yer tutmasın. Yəni, avtokreslo bəzən yer edir. Bəli, hə. Amma kəməri minimallaşdırıb həcmini istifadə etmək olar. Bəli. Biz uşaqlardan danışdıqsa, uşaqların sevimli personajları var. Buratino, Malvina, Piro ilə biz böyüklərində, valla. Nə qədər böyüyürsünüzsə böyüyək, fərqi yoxdur bizim üçün sevimli personajlardandır. Burada, deməli, bir səhifə İnstagramda paylaşıb onların şəklini Buratino, Malvina və Piro obrazlarını yaradanlar Vikin önündə 1986-cı il və biz həmin o aktyorları görürük. Nə gözəl. Malvina yenə də gözəldir. Malvina çox gözəldir. Buratino kənardan solda dayanandı məncə. Birinci dayanan Buratinodur. Piroya baxın, bax, qaşlar elədir, eyni cür. Yəni, bu belə kədərli personajdır. O vaxtdan geri bu obraza çıxa bilmir. Amma özü gülür, amma yenə görürsünüz, bax, bu hissə, göz hissəsi yenə də öz sözünü deyir. İndi özümü Piro kimi istəyirəm. Ağlayanda sonra. Fərid Pərdəşunas yazıb ki, bir il əvvəl dostum sigareti atmaq üçün elektron sigaretə başlamışdı. O gün şəhərdə təsadüfən görüşdük. İndi elektron sigareti atmaq üçün yenidən normal sigaretə başlayıb. Heç təbrik edirik. Nə demək bu yana gedir? O yana gedir, bu yana gedir. Yəni, sigaretdən canını tutara bilmir də. Hə, göyündə özünə deyilib ki, bunu tərk edəcəm, bu birisi daha yaxşıdır. Amma bizim dəfələrlə bu masa ətrafında əyləşmiş qonaqlarımız, İxtisaslı qonaqlarımız deyirlər ki, elektron sigaret obri sigaretdən 2 qat ziyandır. Yəni, özünüzü aldatmayın. Ən azından bu birisi sigaret üstünün yarısını havaya uçurdur, yarısı gedir ağciyərlərimizə. Elektron sigaretdə isə tamamilə udursuz və maye şəklində ağciyərlərə çökür. Yəni, üstü yox, maye şəklində oturur. Biz dəfələrlə qonaqlarımız bu barədə danışıb ki, sigareti siz çəkdisə, onu atdınız, vəssalam, bununla iş bitdi. Amma o elektron sigaret, yəni bitmir də, bitmir ki, bitmir. Yəni bununla siz saatlarla oturursunuz və o qədər də pis bir ətri var ki, adamın başı fırlanır o ətirdən. Sigaret qutarır, təmbəli elsin qeyb almağa. Amma bu əlinin altında da neçə yüzdür? O daim əlinin altındadır və bu 1 saat davam edə bilər. 2 saat davam edə bilər. Ta siz onu bilmirəm, iş prinsipi necədir? Dəyişmək lazımdır. Bəzən, bax, dünən bir story paylaşanda maliyyə qənaiyyətlə bağlı ki, biz necə pul yığa bilərik, nə edə bilərik. Bir-iki nəfər yazdı ki, bizim məvacibimizlə bunu etmək mümkün deyil. Amma iş orasındadır ki, məvacibi ən aşağı olan insanlar da sigaretə pul tapırlar. O sigaretə ayrılan pulu kənara qoysaq, nə qədər pul toplanar? Bizim gözümüzə
bir günə o görsəmdir. Amma ilin sonunda kifayət qədər böyük bir məbləğdir. Yəni, sən siqareti hər gün ayırmağa qəpik quruşu elə bir iradəvi cəmləmirsən ki, eləyərəm. Amma iradəvi ona cəmləmirsən ki, bir, həm bu sağlamlığıma xeyirdir. İki, axı mən büdcəmdən siqareti ayıra bilirəmsə, deməli, ayıra bilirəm də, yəni mənim bu qədər lazımsız bir şey. Bu büdcəni ayrım qıraqda bir ilin sonunda eybi yoxdur, 500 manat toplanacaq, amma toplanacaq. O danışırsa, məsələn, mən özüm danışıram da adamlarla, siqaret çəkən adamlarla ki, məsələn, bu zərərdir falan. Hamısını da bilirlər. Bilirlər, bilərək. Yəni, bilirlər ki, zərərdir, amma ya bədən tələb edir, ya onunla mübarizə eləməyə belə bir, necə deyim, iradə yoxdur. Bir dənə məsələ var, özlərini, bilsə necə, məsələn, tutalım, özümdən yenə misal gətirirəm. Kimsə, məsələn, özünü sevməyə bilər, bu onun öz şəxsi işidir. Amma sənin məni sevməmək kimi bir haqqın yoxdur. Məsələn, sən çəkdiyin siqaretdə mən də əziyyət çəkirəm. Onun tüstüsü mənə təsir edir. Pasiv siqaret çəkəndən çevirsən. Onun tüstüsü mənə təsir edir, qoxusu yaxşı deyil. Ümumiyyətlə, siqaret çəkəndən sonra adamın üstündən, başından da fərqli bir elə bir o zəhərdir başdan. Yəni tam başdan ayağa zəhərdir və sən bunu özün üçün istəyirsən, okeydir. Yəni sən özün haqqında belə düşünürsən. Amma ətrafdakılar haqqında da axı düşünmək lazım. Sonra o dodaqlarla gəlib övladımı öpürsən, düşünürsən ki, mən ona sevgi verdim. Amma sən düşünmürsən ki, o zəhərli bir öpüşdür. Mən o barədə oxuyanda görmüşəm, həqiqətən də sübut olunur ki, atanın üstünə çökən o qoxu, yanaqlarına, üzünə, əllərinə, dodaqlarına, onun nəfəsinə özü fərqində deyil, çünki siqaretin qoxusunu o dərəcədə böyük bir konsentrasiyada qəbul edir ki, körpə uşaq üçün bu böyük bir dozadır və qram-qram uşaqlar xəstələnirlər. Azər Qismət yazır ki, belə getsə heyvanlar əsl insanları qırmızı kitaba salacaqlar. Yəni, elə özümüzü, əsl insanları dünya tərsinə gedir, hə? Tərsinə deyil. Əsl insanlardan söhbət gedir də. Bəs heyvanlar onu necə salacaq? Yəni, qırmızı kitabı necə yazacaqlar? Danışır da. Mən düşünəm ki, biz insan olaraq elə insanları kitaba salacaq. Hə. Ki, belələri var. Heyvanların eləməyi biraz abstraktdır. Hə, biraz abstraktdır. Yəni, əslində burada yazır ki, belə bir başa düşülə bilər ki, bu heyvanlar, yəni, əsl insanlar azalıb. Hə, əsl insanlar azalıb. Səliqəli arxitekturası ilə seçilən Argentinanın La Plata şəhərinin havadan görüntüsü. Bən görüntüyə baxın da. La Plata şəhərin 9-cu əsrin sonlarından etibarən inşa edilməyə başlanıb. Şəhərin memarı Pedro Benait olub. Yəni, 19-cu əsrin sonlarından inşa olunub. Görüntüyə baxın yuxarıdan. Doğrudan, hə? Xalça da elə bil. Elə bil, xalça da özdə ki, elə bil ki, qəribə bir simmetriyası da var, fərqli. Hər şeyin. Hə, amma çox sıx deyilmi? Xaos yoxdur. Yox, xaos yoxdur, amma çox sıxdır, yox? Mənə də sıx gəl. Mənə çox sıx gəl. Yəni, ümumiyyətlə, yaşıl görsənən heç nə yoxdur. Qıraqda biraz var, uzaqlarda biraz var. Stadiondur o da, hə? Hə, o da stadiondur. Stadiondur o yaşlı. Səliqə var, yaşıllıq yoxdur. Yoxdur, bəli. Nizam var, amma çox böyük bir sıxlıq var. Sıxlıq var, bəli. Daha sonra Azər İsmail yazır ki, parklarda, qapalı məkanlarda restoran, kafı, əyləncə mərkəzi siqaret çəkmək qadağan olunmalıdır. Yenə eyni mövzuna gəldi. Nə yaxşı, nə sevindirici haldır ki, bunu bir kişi yazıb bu barədə. Bir az öncəki statusu da Fərid yazmışdı. Qadağan olunmalıdır, mən bilmirdim. Mən əvvəl elə bilirdim ki, qadağan olmaz. Amma sən demə... Açıq yerlərdə, təsəvvür, sən hava almaq üçün gəlsən otursan, keçən həftə bununla rastlaşdım. Mən açıq havada oturmaq istərdim ki, açıq havada nəfəs al. Yox, yox, açıqdırsa əgər yer. Məsələn, sən hava almaq üçün gəlirsən ki, açıq yerdə otursan, mən bir də gördüm ki, o tərəf, bu tərəf hamı siqaret çəkir, rahat. Yəni, sən o hava almaq istəyin, siqaret havası almaq istəyindən əvəzlənir. Mən də düşünürəm ki, xüsusi belə bir yerlər olmalıdır. Xüsusi. Havalimanlarında olduğu kimi. Hə, havalimanlarında olduğu kimi. Kim siqaret çəkmək istəyir? Sadəcə olaraq, yəni, ayağa dursun, əziyyət çəksin, addım atsın, geçsin ora, orada siqaretini çəksin. Çünki təmiz havanı niyə biz kirləşməliyik? Kim bilir, bəlkə bu minvalla tərgidə-tərgidə getdilər, hə? Yox. İnanmıram, çox böyük sevgi olur orada. O qəribə bir şey, doğrudan, hə, çox böyük belə bir... İstək olur ki, onu bıraxmaq lazım deyil. Heç vaxt yəqin anlaya bilməyəcək. Qızlar, burada turpun nağılını heykəl formasında
düzeldiblər parkda. Bilmirəm hansı şəhərdədir, hansı yerdədir, amma baxın və bu məsələyə, bu oyuna canlı it də qoşulub. Real, hə, it də. Real it də qoşulubdur. Amma bu turpun nağılını elə bil ki, mənə elə gəlir ki, biraz adamları azaldıblar ha burada. Əsl nağılda. Nənə harada? Deməli, bax burada hə, babadır. Nənədir. Nənədən sonra itdir. İtdən sonra pişikdir. Pişikdən sonra sıçandır, hə. İxtisara düşüb bəziləri. Əsl it də qoşulub ora ki, mən də kömək eləyəcəm sənə. Amma bu sinir yəqin. Bu nədir? Hansı materialdan da maraqlıdır? Mənə elə gəlir ki, metaldır. Metaldırsa yayda ona cəl vurmaq olmaz, qap qaynar olacaq o. Deməli, heyvanların öz qəribə aləmləri var. Çox fərqlidirlər. Deməli, evdə bilirsiniz də bir şey var, juju. Yazın gəlməyinə juju neyinir? Jujun təzə bir xasiyyəti var. Əslində, bugün istəyirdim çəkəm, sadəcə çatdırmadım. Onun ilk yazıdır. Və ilk yazıdır, bəli, onun. Deməli, çox sağ ol, sağ ol, xalası. Deməli, jujunun bir indi xasiyyəti var, nədir? Quşlar bunun üçün dəhşətli bir şeydir. Çox başlayırlar axıblar oxumaq və o da qorxuludur. Nəyə görə? Məsələn, sən bunu eyvana bıraxsan, tək. O hoppana bilər. Çünki o quşun arxasınca hoppana bilər. Və pəncərədə biz ona belə bir şərait yaratmamışıq. Özü yaradıb, sağ olsun. Pəncərəyə belə çıxır, orada bir yeri var. Və bütün quşların səsinə, hamısının səsinə o başını çöndərib qulaq asır. Mən bugün onu istəyirdim çəkəm ki, jujunun terapiyası, elə bir ki, səhər tezdən özünə bir terapiya yaradıb. Və o heyvanı indi görəm o qoşulmağında, elə bir balaca uşaqlardır da, böyüməyən uşaqlardır və həmişə üzündə təbəssüm yaradır sən. İndi o itin yiyəsi görəndə ki, onu necə çəkir, o gülməli gəlir adama ki, əslində, nə inirsən də, sən nə inirsən. Amma bu onun üçün çox normal bir haldır. Əhvalına çox yaxşı təsir edir. Elə sualım, bax, ondan irəli gəlirdi ki, Günay, bax, sən jujudan danışanda, sən üzündə, simanda o qədər bu təbəssüm belə olur, o qədər elə ki, gözlərin başlayır belə parlamağa jujudan danışanda. Evə yeni bir hava gətirdi. Tam. Məsələn, mən sənə bir şey deyirəm, sən iş görürsən, tam dəyişir. Sən iş görürsən, hamı yatıb. Elə işlərimiz olur ki, biz Allah gecəyə salırıq ya səhərə salırıq. Amma juju yatmıyor. Juju sənin ayağın qırağında, o tərəfə fırlanacaq, sənə baxacaq. Yəni, sən evdə oyaq olan heç bir adam da tək olmur və o da uşaq kimidir deyə sənə sevdir. Məsələn, evə girəndə, qızlar, dəhşətli bir şeydir. Siz evə girəndə, sizin ev heyvanınız sizi salamlayır, onu görmək üçün adam istəyir çıxsın, çölə bir də təzdən qayıtsın ki, o necə salamlayır sən, o tərəfə, bu tərəfə gedir, çönür. Çox gözəldir. Mən bir təcrübə yaşayacağım, mənə maraqlıdır. Biz bir yerə bayram günlərində getmək istəyirik Azərbaycan daxilində və ora jujunu da istəyirik aparaq. Mənə maraqlıdır, onun yolu necə gedəcək, gələcək, gələb sizə bu haqda danışacağım. 4 saatlik yolumuz olacaq ki, o necə gəlib gedəcək. Və mənə gəlir ki, bəlkə xəbərlərlə davam edək. Keçək xəbərlərlə. Deməli, Marsda enerji əldə etməyin ən yaxşı yolu açıqlanıb. Bu nədir? Birdən yolumuz Marsa düşsə, necə orada enerji əldə edəcək? Özümüzü necə aparacaq? Günəş enerjisi Marsın kəşfiyyatı üçün nüvə enerjisindən daha uyğundur. Və alimlər iki növ pilotlu misiyanı bütövlükdə təhlil edərək müqayisə ediblər. Modellərdən birində planetin səthində əsas elektrik mənbəyi kimi portativ nüvə reaktoru, digərində isə günəş panelləri xidmət edib. Tədqiqat zamanı hər iki halda 6 nəfər üçün tələb olunan enerji avadanlığının ümumi kütləsi nəzərə alınıb və məlum olub ki, Ekvadorda yerləşdirildikdə ən səmərəli sistem sıxılmış hidrogendən istifadə edərək enerji saxlayan fotoelementlərdir. Avadanlıqlar gün ərzində suyu oksigen və hidrogeni ayıracaq, gecə isə yanacaq elementlərində onlardan elektrik enerjisi alacaq. Adam evə qoya bir dənə belə bir şey. Bunun üçün 3 ton avadanlıq tələb olunacaq, yox, evə qoyulası iş deyil. Nüvə enerjisindən istifadə zamanı isə bu göstərici 9,5 tondur. Yuxarı en dairələrində nüvə enerjisi günəş enerjisindən üstün olmağa başlayır, lakin Marsın səthinin yarısında fotoelementlərə üstünlük verilir. Yəni, burada məsələ nədir? Alimlər tədqiqat zamanı modeldə bir çox amillər, o cümlədən günəşin parlaqlığını həm atmosferin, həm tozun sıxlığını günün bütün vaxtlarında havanın və səthin temperaturunu nəzərə alıblar. Yəni, yekun nəticədə belə olur ki, günəş panelləri ilə oradan enerji almaq imkanı var. Yəni, ən yaxşı enerji əldə etməyin yolu.
budur. Hı. 6 nəfər üçün nəzərdə tutur, amma görün də 6 nəfər üçün nəzərdə tutulan enerji 8.3 ton avadanlıq tələb olunur. Göylərdən başladıqsa elə orada da qalaq. Ha, qalaq yerə düşmür. Yerə düşən qızlar deyilik. Göylərdəyik. İşimiz göylərləndir. Azərkosmos Signal Horn şirkəti ilə birlikdə Afrikaya peyk xidmətlərini təqdim edəcək. Azərkosmos və İsveçrənin Signal Horn şirkəti arasında əməkdaşlıq müqaviləsi imzalanıb və müqaviləyə əsasən Signal Horn Azerspace 1 peykinin C diapazonu, yəni C diapazonu Azərbaycanca desək, vasitəsilə Afrika regionundan olan müştərilərinə xidmət göstərəcək. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən bildirilib ki, Azərkosmos və Signal Horn'un iDirect peyk rabitəsi platformasından istifadə etmək Afrikada humanitar yönümlü layihələrdə geniş zolaqlı peyk xidmətləri və çoxsaylı peyk tətbiqləri təqdim ediləcək. Xeyirli olsun. Əhəmiyyətli aldımda. Çox. Və bir... Azərkosmos. Özü də Azərkosmos. Hə, Azərkosmos. Deməli, hərraç keçiriləcək. 40 il Ağ Evdə saxlanılan əsər hərraca çıxarılacaq. 20 milyon dollara satılacağı gözlənilir. Deməli, Amerikalı və Alman rəssam Emanuel Lloydsun 40 il Ağ Evin qərb qanadının qəbul otağını bəzəyən Washington Delivery keçir. Amma başa düşmədim ki, bu niyə Azərbaycanca yazılıb. Deməli, deməli Washington keçir adlanır. 1851-ci ildə çəkilmiş bir əsərdir. Mayın 12-sində hərraca çıxarılacaqdır. Və hərracın təşkilatçıları rəsmin 15-20 milyon dollara satılacağını düşünürlər. Maraqlıdır ki, deməli, Lord's General George Washington'un sonradan Amerika Birləşmiş Ştatlarının ilk prezidenti olub o. Əsgərlərlə birlikdə qayıqlı buzla örtülmüş Delaware çayı üzərində keçməsinə həsr olunmuş 3 rəsm əsəri çəkibdir. 1776-cı ildə dekabrın 25-dən 26-sına keçən gecə həyata keçirilən bu hərəkət Washington'un qoşunlarına, deməli, İngiliz ordusunun hissələrinin məğlub etməyə imkan veribdir. Və rəsmin ilk versiyası Bremen İncəsənət Qaleriyasında idi əvvəllər və 1942-ci ildə Bremen'in bombalaması zamanı məhv olur. İkinci tam ölçülü versiya isə 1897-ci ildə New York'un Metropolitan Müzeyində nümayiş etdirilir. Üçüncü versiya isə rəsmin daha kiçik nüsxəsidir. 1979-cu ildə onu Ağ Evə müvəqqəti veriblər və indi isə satmaq qərarına gəliblər. Şəxsi kolleksiyanın kolleksiyacı bunu qərar veribdir. Yəni, üç versiyası var, ondan ən balacasının qiyməti bu qədərdir. Təsəvvür eləməm ki, yəni o böyüyün qiyməti neçə olar. Hər halda pulları olsun, əsas odur, hərraç yaxşı bitsin. Biz isə kim alacaq, o haqda danışaq. Biz bugün isə sağ olun. Ola bilsin, elə sabah danışaq, sabaha qədər söyləyirik sizə. Sağ olun, görüşərik.